Veyahut da ki ümumi olarak suallarınızı sonradan sizin mail ünvanlarınıza veyahut da ki WhatsApp üzerinden bir cevaplarınızı göndermiş olacağız. Qeyd edim ki, webinarımız ümumi olarak rekord olunur ve sonda biz rekordu YouTube üzerine de yerleştireceğiz ve oradan da siz daxil olup yeniden izleme şansı elde etmiş olursunuz. İndi isə biz istərdik ki, vaxt itirmədən webinarımıza devam edək və siz ümumi olaraq suallarınızı chat bölməsinə qeyd edərsiniz. O vaxta qədər isə bizim bəzi suallarımız var təlimçilərə. Biz onları ilk olaraq ünvanlayaq və daha sonra isə sizin suallar üzərində devam etmiş olarak. Başlayaq mı? Elvin Bey, Nahit Bey, Nermin Hanım, buradasınız mı? Uyğundur mu? Salamlıyorum herkese. Böyle başlayalım. Uygun için. Tamam. Çok güzel. Tamam, hoş gördük. Başlayalım. Bəli, bəli, başlayaq. Gününüz uğurlu olsun hər kəsin. Tamam. İlk öncə bizdə bu qeydiyyatdan keçən iştirakçılarımız var. Hansı ki, ilk öncə onların bir suallarını ünvanlayaq. İlk sualımız bundan ibarətdir ki, insan resursları sahəsində təcrübə proqramları və ilk öncə hardan başlaya bilmək olar? Nagib Bey, zəhmət olmasa ilk sualı biz sizə ünvanlayaq və sizdən başlayaq. Sualımız bundan ibarətdir ki, insan resursları sahəsində təcrübə proqramları və bunu öncə hardan başlaya bilərlər? Təşəkkür edirəm. Bilmirik sualları kim ünvanlayıbsa. Ən azı sual üçün təşəkkür edirik. Yeni başlayanlar üçün ümumiyyətlə çox aktual mövzudur. İnsan resurslarına ümumiyyətlə gəlin bir başdan başlayası olsa, birinci olaraq, məsələn, insan resurslarını birinci biz təcrübə proqramından qabaq, insan resurslarının nə olduğu haqqında ilkin məlumatlarımız olsa daha yaxşı olar. Daha sonra mən fikirləşirəm ki, networkingimizi gücləndirsək, əsasən sosial şəbəkələrdə müxtəlif təcrübə proqramları, elanları paylaşılır. Eləcə də sosial şəbəkələrdə Telegram qruplarında, LinkedIn üzərindən paylaşılır. Yəni bu şəkildə müxtəlif sosial yollar şəbəkələrdən, eləcə də belə deyək, öz əlaqələrimizdən, tanışlıq əlaqələrimiz deyək, networkimizdən deyək, oradan ilkin məlumatları əldə edə bilərik ki, harada ki, təcrübələr var. Əslində, əgər bir insan ki, təcrübə HR-da işləmək istəyir, insan resursunda işləmək istəyir, o, məncə, ödənişli ya ödənişsiz olmasına çox diqqət eləməməlidir. Yəni, əgər ilkin, məsələn, ödənişsiz olaraq da başlaya bilər. Daha sonra isə, belə deyək də, bir həmin ilkin bilgilər yarandıqdan sonra orada artıq, belə deyək, iş imkanı yarana bilər, kiçik mütəxəssis kimi başlayır və daha sonra kariyer imkanları yarana bilər. Mən şəxsən özüm də artıq bu şəkildə fəaliyyətə başlamışdım, hətta tələbə vaxtımızdan biz başlamışdıq bu sahəyə. Yəni, bəzi adamlar var ki, tələbə olmadığı müddətdə də ilkin olaraq təcrübə proqramlarının qoşulmuşdular. Bu qədər. Əlavəniz varsa, Nərminə xanım, Elvin xanım, müəllim, buyura bilərsiniz. Tamam, təşəkkür edirəm Nahid bəyə ətraflı cavabınız üçün. Bizim burada Gülay Süleymanova bir sual ünvanlayıb ki, hansı ki, CV-ni hansı formatda və neçə səhifəyə hazırlamaq daha uğurludur? Elvin bəy, düşünürəm bu sual sizə ünvanlayaq. CV-ni hansı formatda və neçə səhifəyə hazırlanması daha uğurlu olar? Təşəkkür edirəm. CV-nin formatı öncəki webinarlarda olmuşdu, yoldaşlar da iştirak edən varsa bilər. Məsələn, tövsiyə edirəm ki, Word olmasın, standart PDF formatında olmağa daha uğurlu olar. Nəyə görə? Fontların itməsi baxımından deyirəm. İstifadə etdiyiniz font deyə konfigürdə olmaya bilər, ona görə. Neçə səhifəlik, əgər hazırladığınız CV, əgər akademik bir CV-dirsə, iki səhifəni keçməyi, üç səhifə olmağa daha uğurludur. Yox, başlanğıc CV-dirsə, əgər heç bir təcrübəniz olmayıbsa, bir səhifə olmağı və yaxud da ki, təcrübələriniz varsa, əlavə seminarlarda iştirak eləmişsinizsə, maksimum iki səhifəni keçməməyinə diqqət etməniz lazımdır. Artıq iki səhifəni keçsə, bu CV biraz öz uğurunu itirə bilər. Yəni, çox uzun CV faydalı deyil. Yəni, CV-nin uzun olmağı, bir neçə səhifə olmağı o deməkdir ki, CV-sizm çoxalır, xeyr, o əksinə rol oynayır. Maksimum yığcan, lakonik və təvazökar davranmamalısınız CV-nizdə. İki səhifə kifayət edir, bir, iki səhifə kimi. Və PDF formatında. Tamam, təşəkkür edirik, Elvin bəy. Əfsanə xanımın bir sualı var. Hansı ki, bir şirkətin HR sistemi necə qurulmalıdır?
Nəminə xanım, düşünürəm bu sual bir sizə ünvanlasaq daha yaxşı olar. Hansı ki, şirkətin HR sistemi necə qurulmalıdır? Ümumiyyətlə, HR sisteminin qurulması, ümumilikdə hansı ki, HR-ın funksiyalarına biz nəzər yetirsək, hər şirkət uyğun siyasət, birinci ilk növbədə şirkətin siyasəti nəzərə almalıdır ki, şirkət ümumiyyətlə hansı siyasəti yürüdür, məqsədi nədir, dəyəri nədir şirkətin. Bunlar çünki şirkətin formalaşmasında əsas rol oynayan belə deyə fundamentlərdir və bir şirkətin dəyərini, məqsədini öyrənən bir HR, belə deyək, departamentdir. Sonra artıq qurulmalıdır ki, burada təlim mi daha yaxşı olmalıdır, işə qəbul mu daha yaxşı inkişaf etməlidir, hansı funksiyalarını daha uyğunlaşdırmaq lazımdır. Yəni, bu baxımdan yanaşma olmalıdır. Və düşünək ki, heç bir şirkətlər eyni, siyasəti eyni deyil, dəyərləri eyni deyil. Ona görə, məhz buna görə HR bu prosesdə böyük rol oynayır. Həmin departamentin üzərinə böyük yük düşür ki, şirkətin gələcək məqsədlərinə nail ola, şirkət öz məqsədlərinə nail ola bilsin. Bilən. Tamam, təşəkkür edirik ətraflı cavabınız üçün. Müsahilə xanımın bir sualı var ki, hansı ki, işçilər arasında konfliktlərin həll yolları hansılardır? Natibə, biz bu sualı sizə ünvanlamaq istəyirdik. İşçilər arasında konfliktlərin həll yolları hansılardır? Aslında HR'dan tələb olunan sərtliklərdən biri deyil, konsultativ bacarıqlardır. Eləcə də konfliktlərin idarə olunması bacarıqlarıdır. Mən bu sualı cavablamağa çalışacağım, amma bu sualla bağlı ümid edirəm Nərminə xanımın da əlavələri olacaq. Bizim bilgi işlərinin müddətdə o məsələdə daha çox məşğul olur. Ümumiyyətlə, konfliktlərin idarə olunmaz zamanı birinci növbədə fərdlərlə olaraq görüşmək lazımdır. Yəni, tərəflərlə ilkin olaraq görüş keçirilməlidir, fərdi olaraq ayrı görüş keçirilməlidir. Daha sonra, lap bundan qabağa baxsaq, ümumiyyətlə, məsələ empatiya ilə yanaşmaq lazımdır. Birinci, o konflikt yaranan tərəflər artıq özümüzü qoymalıyıq oradakı. Görək, mən onun yerində olsaydım necə davranardım? O nöqtəyə nəzərdən prosesi yanaşmaq lazımdır. Yəni biz məsəl üçün deyərkən qayda budur, qayda təkən mövcud belə deyək də şirkətin nizam-nizam komissiyası var, onun qaydaları var, prosedurlar. Bununla yanaşmalıyıq. Bunun üçün qeyd şərtdir. Ancaq bundan öncə biz namizədin belə deyək, daha doğrusu işçinin vəziyyətə belə deyək yerinə qoymalı özümüzü ki, görək mən onun yerində olsaydım necə edərdim? Dinləmək lazımdır o prosesləri. Daha sonra isə şirkətin ümumi nizam-nizam komissiyası belə deyək prosedurlara uyğun olaraq prosesləri tənzim etmək lazımdır. Bütün hallarda bu işi, bütün bu konflikt məsələlər, əgər nəticəsi belə deyək, şirkətin maliyyə prosesinə, eləcə də strategiyasına, mənfi imicinə zərər gətirirsə, nəticələr özü də bildiniz ki, bunlar aktlaşdırılır və yaxud da ki, rəsmiləşdirilir. Buna görə də görüş zamanı izahatlar da alına bilər tərəflərdən bu şəkildə. Ümumi olaraq konfliktlər hər zaman nəticə mütləq işçini qazanmaq yönündə olmalıdır. Əgər burada hər hansı bir oğurluq və ya digər proseslərdən getmirsə, biz artıq burada belə deyək də işçinin zəif tərəfini, bu problemin səbəbləri öyrənmək lazımdır ki, bu niyə görə bu proses var, niyə görə bu problem yaranıb, əgər biz bunu işçini inkişaf etdirə bilərikmi, yəni niyə nəmək lazımdır. Daha sonra isə mümkünsə rotasiya edə bilərik və yaxud da ki, rəhbəri bu belə deyək konfliktdə olmamasını təşviq eləyə bilərik və digər. Belə də bu prosesi də çox danışmaq olar. Amma əsas dediyim pointlər bunlar. Nərmin xanım, əlaqəniz varsa buyura bilərsiniz. Üzü konfliktlər bütün iş yerlərində olur. Yəni, bildiyimiz kimi bu iş prosesindən asılı olan bir hallar da ola bilər və komandada olan əməkdaşın xasiyyət və xüsusiyyətlərindən asılı olan bir halda ola bilər. Ona görə burada keyslər çoxdur. Yəni, bu konfliktə aid biz bir çox keyslər nümunə götürə bilərik. Amma konfliktin biz əsas yanaşmalıyıq. Bu proses nədən əmələ gəldi ki, konflikt yarandı? İki yanaşmalıdır. Bir, şirkətin prosedurunda olan boşluqdan mı, yoxsa əməkdaşların xasiyyətləri və xüsusiyyətlərindən asılı olan bir haldan mı yaranan bir konfliktdir? Ondan sonra artıq məsələnin həllinə biz başlaya bilərik.
Burada Nahid Bey bu çox yaxşı vurguladı ki, hər iki tərəf, yəni hər iki tərəf dedikdə, burada işçinin özü də ola bilər, şirkəti təmsil edən digər bir nümayəndə də ola bilər. Bütün prosedur detallı dinlənilməlidir. Hamı, belə deyək, bütün proses detallı araşdırılmalıdır. Ondan sonra artıq nizam-intizam qaydalarına uyğun olaraq, əgər hər hansı bir prosedur aparılmalıdırsa, deyək ki, burada izahatın alınması, aktlaşdırılması, təqdimatın yazılması təbii ki, bu prosesin başlanğıcı təqdimatın yazılmasından başlayır, sonra izahatlar alınır. Daha sonra töhmət və yaxud da şiddətli töhmət və yaxud da ola bilər ki, elə bir hal ola bilər ki, burada yazılı xəbərdarlıq və yaxud da çox sadə form, sadəcə şifahi xəbərdarlıqla bu məsələ bağlana bilər. Amma konflikt əgər həll olunursa, burada ilkin növbədə tək işçi yox, şirkətin belə deyək, imici və işçinin istəkləri hər iki tərəf, yəni qorunmalıdır. Tamam, təşəkkür edirəm ətraflı məlumatlarınız üçün. Hansı ki, bizə ünvanlanmış suallar içindən belə bir sual var ki, Əminə xanım qeyd edir, Əminə Fətiyeva. Onlayn təşkil olunan müsahibələr zamanı nələrə diqqət etmək lazımdır? Elvin Bey, bu sualı sizə ünvanlamaq istərdik. Onlayn təşkil olunan müsahibələrdə nələrə diqqət edilməlidir? Yəni, onlayn təşkil olunan müsahibələrlə üzbəyüz fərdi müsahibələrin məncə yəni, heç bir fərqi yoxdur. Əsas odur, qarşı tərəfdəki namizəd özünü yaxşı təqdim etmə bacarığı olsun. Və öncədən müsahibəyə hazırlaşmalıdır. İstər müraciət etdiyi şirkət haqqında məlumatı öncədən bilməlidir. Hansı vəzifəyə müraciət edir, onu mütləq şəkildə bilməlidir. Vəzifə tələbləri ilə namizədin göstəriciləri üst-üstə düşürmü, ona bir baxmalıdır. Bu nüansları tam araşdırdıqdan sonra, tam özlüyündə formalaşdırdıqdan sonra artıq təbii ki, müraciət edə bilər. Və onlayn müsahibənin, söylədiyim kimi, fərdi müsahibənin heç bir fərqi yoxdur. Müsahibə götürən tərəfdə, yəni insan resursları tərəfindən fərq ola bilər ki, mən öncədə vurğulamışdım, bədən dilini, məsələn, istifadəni görməyə bilər qarşı tərəfdə. Ola bilər ki, insan resursları mütəxəssisində Nahid bəy Nərminə xanım da fikrimə məncə razılaşar. İnsan resursları mütəxəssisi namizəddə diqqət elədiyi nüanslardan biri də onun bədən dilindən istəyir. Təbii ki, bədən dili onun nə düşündüyünü, nə fikirləşdiyini qarşı tərəfə ötürmüş olur. Onlaynda bu görsənməyə bilər. Yəni, hələ hərəkətlərdir, istər baxışlar, mimikalarda görsənməyə bilər. Amma digərində danışıqda falan, yəni təbii ki, heç bir fərqi yoxdur. Bir fikir mübadiləsi gedir o formada. Tamam, təşəkkür edirik Elvin bəy. Mən burada bir əlavə eləmək istəyirəm. Əsasən də ən çətin hissələrdən biri ay kontakt məsələsidir. Çünki bildiyimiz kimi intervyuda ən önəmli hissələrdir ki, ay kontakt quranda artıq qarşı tərəf həm burada müsahibə götürən və müsahibədə iştirak edəni nəzərdə tuturam ki, hər iki tərəf bir-birinin, yəni söhbətin necə getdiyini artıq hiss edə bilir və yaxud da hansı hissədə daha ətraflı danışmaq istəyir, ay kontakt qurmaq daha rahatdır ki, bu prosesi daha yaxşı aparmağa. Amma təəssüf ki, ay kontakt qurmaq, kompüterə baxmaq, nəinki digər müsahibədə iştirak edən əməkdaşa baxmaq biraz bu çətinləşdirir. Amma hər iki halda fikirləşirəm ki, müsahibədə iştirak edən iştirakçı bu prosesə yaxşı hazırlaşmalıdır. Burada səs və görüntü çox önəmlidir. Ki bu birbaşa digər, yəni müsahibə götürənə fikrini daha da aydınlaşdırıb qərar verməyə köməkçi olur. Belə. Təşəkkür edirik. Bizim buradakı iştirakçılarımızdan hansı ki, chat bölməsinə qeyd edən bir suallarımız var. Hicran xanım qeyd edir ki, HR üzrə hansı kitabları oxumağı tövsiyə edirsiniz? Düşünürəm, Nərmin xanım bu sualı biz sizə ünvanlayaq. Hansı ki, HR sahəsi üzrə hansı kitabları oxumağı tövsiyə edirsiniz? Zəhmət olmasa səs asarınız. Ümumiyyətlə belə baxdıqda HR sahəsi çox şaxəlidir.
HR'da başlamaq istəyən və HR'da ümumiyyətlə özünü hansı sahəsində görmək istəyən namizəd və yaxud da tələbə, bu işdə təzə başlamaq istəyən, o artıq dəqiqləşdirməlidir ki, mən HR'ın hansı funksiyasında inkişaf eləmək istəyirəm. Təlim sahəsində, işə qəbul sahəsində və yaxud da ki, ola bilər əməliyyat hissəsi ola bilər, payroll hissəsi ola bilər. Ona görə də kitab olaraq mən dəqiq belə bildirə bilməyəcəm ki, o həmin əməkdaşa hansı, həmin daha doğrusu sualı verən şəxs indi adını bilmədim kimdir. Hansı sahəsi daha maraqlıdır. Ola bilər, əmək məcəlləsindən başlaya bilər hər hansı bir yeni başlayan kandidat. Amma əmək məcəlləsi HR-ın bütün funksiyalarını əhatə eləmir. Məcəllə baxımından hansı ki, strukturun qurulmasına təsir edən punktları orada görə bilər ki, iş proseduru ümumiyyətlə necə aparılır, işçinin və işə götürənin tərəfləri necə qorunur. Bu baxımdan ilkin olaraq ümumi oxumaq olar. Amma case olaraq yaxınlaşmaq daha məsləhətlidir ki, sırf case olaraq uyğun kitablar tapılsın. Burada performans dəyərləndirməyə aid kitablar ola bilər, training üzrə ola bilər və yaxud da ki, dediyim kimi, əmək məcəlləsi və s. Bilən. Bir əlavə. Buyurun, buyurun. Əlavəm də odur ki, biraz əvvəl də söyləmişdiniz, bunlardan başqa həmçinin psixologiyan daha yaxşıdırsə, bir insan resursları mütəxəssisi daha yaxşı olur. Nəyə görə? Yəni, tam bilməsə belə ən azından əsas lazım olanları bilsə daha yaxşı olar. Çünki insan resursları mütəxəssisi həmin şirkətdə çalışan işçilərlə birbaşa kontakt olan şəxsdir. İnsan resursları elə bir bölümdür ki, əməkdaşın hər hansı bir çətinliyə düşsə müraciət etdiyi qapıda olmalıdır, dərd ortağı da olmalıdır, fikirlərini bölüşdüyü də olmalıdır. Ona görə psixologiya hissəsində əlavə olaraq bilsə daha yaxşı olar. Psixologiyadan bir neçə məqam bilsə daha yaxşı olar deyə düşünürəm. Buyurun, Ahir Bey. Razıyam həmkarlarımdan, əlavələrim olmalıdır. Konkret kitab, ilk öncə ilə ilk başlayanlar üçün əmək məcəlləsi ilə bağlı ilkin məlumatlar kifayət edir. Şərt deyil ki, ümumiyyətlə, orada bütün maddələr əzbərləsin. Zaten bu mümkün deyil. Zaten biz onları da müəyyən, belə deyək də, vəziyyət tələb etdikdə istifadə edirik. Və işlədikcə də artıq onlar bizim beynimizə belə deyək, hopacaq, həkk olacaq. Yəni, ilkin bilikləri, bazı məlumatları bilsə kifayət edir. Bu nədir, ümumiyyətlə? Müəyyən maddələr işə qəbulla bağlı var, işdən azadla bağlı, müəyyən xitamla bağlı, məzuniyyətin verilməsinlə bağlı. Əsas pointlər bunlardır da. Yəni, bu hissələrin ilkin bilikləri olsa məcəllə ilə bunlar kifayət edir. Eləcə də bizdə ümumiyyətlə HR insan resursları yeni bir sahə olduğu üçün yerli mənbəmiz kitab olar. Mənbəmiz kifayət qədər azdır. Mənim indiyə kimi peşəkar yazmış kitabların ilki insan resursları monoqrafiyası var. Hansı ki, orada insan resursların bütün belə deyək də, modullarını əhatə edir. Kifayət qədər ətraflı məlumat var. Orada artıq SHRM-in kitablarından da belə deyək də, orada əsaslanır. Oradan da məlumatlar var. İnsan resursları monoqrafiyası. Mən o kitabı sonra linkini tapsam ya PDF, bilmirəm, adını yazaram. İnternetdə axtarsanız PDF formasını tapa bilərsiniz. Kifayət qədər yaxşı bir məlumatdır. Yəni, geniş kitabdır. Yəni, əhatə edilir bütün proseslərin, bütün modullarını. Daha sonra türkçə müəyyən kitablar var. Əgər sizin ingiliscəniz varsa, burada HR Damalı Handbook nəsə belə bir kitab olmalıdır, səhv etmirəmsə. Həmin kitabdan istifadə edə bilərsiniz. Ümumiyyətlə, SHRM-in kitabları var. Fərq etməz bu SHRM istədən ibarətdir. O SHRM dediyim, insan resurslarını üzrə beynəlxalq sertifikasiya verən şirkətlərdən biridir. Onun kitabları var ki, 4 kitab hər biri də öz üzərində kifayət qədər məlumat verən bir kitab. Əgər sizin ingiliscəniz varsa. Sonra türkçə dediyim ki, kifayət qədər var. Rusça təəssüf ki, bir məlumata malik deyiləm. İnanıram ki, olar. HR Professional belə bir sertifikat verən var. Onlarda da 4 kitab var. 1-ci, 2-ci, 3-cü, 4-cü modul var. Orada da kifayət qədər
məlumat əldə edə bilərsən. Əlavətən, əgər siz insan resursu oxumaq istəyirsinizsə, ümumiyyətlə, data əldə eləmək istəyirsiniz. Hal-hazırda internet resurslarını bununla bağlı ki, qədər datamız var. Yəni, əgər siz istənilən bir mövzunu yazsanız, onunla bağlı tapacaqsınız mövzular, məlumatlar. YouTube-dan əldə edə bilərsiniz. YouTube-da bununla bağlı yerli azdır, türkcə kifayə qədər mövzular var. Amma yerli də artıq tendensiya halına gəlib ki, bəzi təlimçilər olsun, kurslar olsun, müəyyən məlumatları orada paylaşırlar. Daha sonra sosial şəbəkələrdə insan resurslarından bağlı olan səhifələr var, qruplar var. Orada da artıq gündəlik olaraq müəyyən keyslər, proseslər izah olunur. Yəni istiqamətləndirici rol olar. Amma ingilis diliniz varsa sizin, yəni bilin ki, siz 1-0 qabaqdasınız rahat və ingilis dilindən istənilən qədər data əldə edə bilərsiniz. Sadəcə olaraq problem nədədir? Beynəlxalq yanaşma və yerli yanaşma. Burada artıq bir orta yol tapmaqda çətinlik olur. Amma ümumi beynəlxalq yanaşma sizin üçün belə deyək də, dəstək ola bilər. Bu qədər. Üzr istəyirəm, biraz uzun oldu. Tamam, təşəkkürlər. Çox faydalı məlumatlardır. Burada Qahirə xanım bir sual var bizim çat bölməmizdə. Hansı ki, insan resurslarının modullarını izah edərdiniz zəhmət olmasa. Elvin bəy, bu sualı biz sizə ünvanlamaq istərdik. İnsan resurslarının modulları. İnsan resurslarının modulları, modulların başlanğıcı planlaşdırma ilə başlayır, planlama ilə başlayır. Nədir? İşçi qüvvəsinin planlaşdırılmasıdır. Məsələn, bir şirkətin təşkilatlı strukturunun qurulmasıdır. Strukturda nə qədər əməkdaşın çalışmasıdır, ştat sayılarıdır. Yəni, bunları tam qısaltmış şəkildə deyirəm, vaxt çox almasın deyirəm. Bunların hamısının qruplaşdırılması planlaşdırma ilə başlayır. Yəni, planlama başlayacaq oldu. Ştat artıq ola bilər, ştat azlığı ola bilər. İş yükünü məsələn ölçülür. İş yükünə əsasən artıq burada qərar verilir ki, burada ştat artmalıdır, ştat azalmalıdır. Yəni bunları vəzifə təlimatları yazılması falan, bunlar hamısı birinci modula daxildir. İkinci modulu məncə digər modullarda artıq yoldaşlar daha ətraflı məlumat verir. İkinci modulu işə qəbul mərhələsidir. Hansı ki qeyd olunan ştatlara əsasən yığılan məsələn təşkilatı struktur dedik quruldu. Ştat sayıları müəyyən olundu. İşə qəbul mərhələsi başlayır. Artıq əməkdaş namizədlər dəyərləndirmə aparılır. İstər daxilən dəyərləndirmə aparıla bilər, istər xaricdən. 11 nisə mərhələsi var təbii ki, işə qəbul hissəsinin. Daha sonra gedir performansın dəyərlənməsi falan. Məncə o performans hissəsində istəyirsiniz, Nahid bəy o hissələrdə daha ətraflı cavab verə bilər. Amma maksimum şəkildə 6 dənə İnanın modulu var ki, hansı ki ilk ikisini mən dedim. Diğerlerdeki Nahid Bey istəyirsiniz cavablandıra bilər. Performansla bağlı olduğu için. İcazənizlə davam edeyim. Elvin Bey dediğim kimi, ümumiyyətlə insan resurslarının prosesi planlamadan başlayır. Planlamadan başlayır. Əvvəlcə biz ümumiyyətlə iş analizi eləməliyik. İş analizi, insan resurslarının bəzən bunu bir ayrı bir model olarak yanaşırlar. Hər bir işin prosesin başlamamasından qalaq, ümumiyyətlə insan resursları strukturunun qurulmamasından öncə görüləcək işlərdən biridir. İş analizi. Fərq etməz biz bunu, əgər yeni bir qururuq şirkəti, yeni qurulan şirkətdə iş analizi alınmır. Niyə görə? Çünki bir iş yoxdur ki, analiz eləyə. Amma ümumi olaraq vəzifə profillərinin analiz edilməsindən başlayırsınız. Növbəti iş analizi nəticəsindən sonra biz artıq insan resurslarını planlaşdırma modulundan söhbət gedir və planlaşdırma edəcəyik. Daha sonra işə qəbul, onboarding deyirik, biz işə qəbul və yerləşdirmə. Daha sonra bu üç oldu. Ondan sonra işə qəbul edilmiş işçinin orientasiyası, yəni adaptasiya deyirik bizə. Orientasiya davam edirik biz. Yəni işə qəbul edilən işçinin adaptasiya prosesi, bu da ayrı bir belə deyək də modul olaraq gedir. Daha sonra işçinin təlim və öyrənmə və inkişaf bir modulu var insan resurslarında. Hansı ki işə qəbul edilmiş işçinin eləcə də faktiki olaraq çalışan işçinin təlimi və inkişafına bağlı. Bu artıq kifayət qədər geniş bir mövzudur. Bununla da bağlı səhvləmiş suallar var. Onunla da kifayət qədər danışmaq olar. Növbəti performans qiymətləndirmədir. Performans qiymətləndirmədir. Olar sonraki məsələlər. Yəni, onlardır deyə bilər. Aslında, orada konkret bir arzuluq yoxdur. Ümumi olaraq deyirəm. Performans qiymətləndirmə, performans dəyərləndirmə bir var. Qiymətləndirmə bir ayrıdır. Sonra performansı bir dəyər, yəni qiymətləndirilmiş performansın dəyərləndirilməsi bu ayrı bir moduldur. Da ücret yönetimidir. Türkçə bizdə əmək haqqı sistemi deyək də, ümumiyyətlə əmək haqqı sistemi deyək belə. Azərbaycanda səfərlənməsi. Hansı ki əmək haqqı hesablanması bu. Ümumiyyətlə bu da artıq HR-ın bir funksiyası hesab olunur. Bu həm beynəlxalq yanaşmada da
artıq təsdiqini tapmış bir mövzudur. Bəzən düzdür, bu biraz qarşıq yaradır ki, bu əmək haqqı sistemi kimdə olmalıdır deyə, amma HR-ın bir funksiyasıdır bu. Daha sonra təlim ehtiyaclarını dedik, işçilərin qiymətləndirilməsini dedik. Səhvələrin növsü yazılımdan çıxarsa... Bəli? Son olaraq da sətəm idi, əməyin ödənilməsi və sətəm. Sətəm, bəli, bəli. Əməyin, bu da belə deyək, müzakirə mövzusudur əslində. Amma əksərən biz görürük ki, yəni əməyin təhlükəsi, texnikası mühafizəsi deyə sətəm və HR-ın bir funksiyası olaraq bəzən də daxil olur. Bir də ümumiyyətlə, strateji HR. Bu artıq, belə deyək də, HR-ın son tendensiyası ki, strateji HR artıq bir modul olaraq yanaşır və HR artıq normal öz modullarından çıxaraq bir strateji bir mövqədə çıxış edir ki, bunun da artıq yeni bir HR bir modul olaraq da tanınır bu qədər qısa olaraq. Nərminə xanım, evimə əlavəniz varsa buyura bilərsiniz. Mənim əlavəm yoxdur, təşəkkür edirik. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Bizdə hansı ki, öncədən qeydiyyatdan keçən iştirakçılarımız var idi və orada biz suallar punktları qoymuşduq ki, istədiyiniz bir sualları ünvanlaya bilərsiniz. Ümumi bir analizlərin aparılmasında daha çox bu yönümlü suallarımız var ki, HR sahəsində necə başlamaq olar, necə bu sahədə uğurlu olmaq olar, necə bu sahədə bir təcrübə qazanmaq olar, uğurlu olmaq üçün biz nələr etməliyik, yəni bu tipli suallarımız daha çoxdur. Ümumi olaraq bunların hamısını bir yerə yığsa, belə bir sualımız var ki, bu sahəyə başlamaq üçün haradan və necə biliklər əldə etməliyəm? Təcrübəsi olmayan biri HR olaraq işləyə bilərmi? İşləyə bilərsə, ona hansı səriştələr məxsusdur? Düşünürəm ki, bu sualı biz Nərminə xanıma ünvanlayaq ümumi olaraq. Yəni, həm o qrup rəhbəri olaraq bu sahədə bir təcrübəsi çoxdur və Nahid bəyin, Elvin bəyin də bir əlavələr olarsa, yenidən bir əlavələr edə bilərlər. Sual bundan ibarətdir ki, bu sahəyə başlamaq üçün haradan və necə biliklər əldə etməliyəm? Təcrübəsi olmayan biri HR olaraq işləyə bilərmi? HR olaraq işləyə bilərsə, hansı biliklər və səriştələrə malik olmalıdır? Elə axırıncı hissədən biz başlayaq ki, HR olaraq əgər bir tələbəmiz, bir və yaxud da universiteti bir bitirmiş biri və yaxud da iş sahəsini ola bilər ki, illərdir finance-də çalışır, amma HR-da davam eləmək istəyir. İlk öncə həmin əməkdaşlar, belə deyək, şəxslər özlərinə baxmalıdırlar ki, ümumiyyətlə onlar necə mühitdə və necə tərzdə işləmək istəyirlər. HR, yəni human resources, insan resursları. Düzdür, biraz mən bu söz resurs kimi baxmaqla biraz qəribə gəlir mən baxımdan. Amma belə bir şey var ki, insanlar olan yerdə inkişaf olur. İnsan olan, belə deyək də, nələrsə yaradılıbdır bizdən əvvəl, amma biz gəlmişik onu inkişaf elətdirməyə. Ona görə də və düşünün ki, şirkəti, var olan bir şirkəti inkişaf elətdirmək məhz o insan üzərinə düşür. Və burada fərqi yoxdur. Orada olan insanlar HR-dadır, finance-dadır və yaxud da ki, hər hansı başqa bir departamentdədir. Onlar hamısı bir-birinə zəncir formasında işləyirlər. Ki, məhz şirkət nə əldə eləmək istəyir və o zəncirin biri yerində olmasa, istənilən məqsəd əldə oluna bilməz. Ona görə hər bir işin özünün öz, belə deyək də, öz yükü var. Bir qopsa artıq güc itmiş sayılır. Və o zəncirin qorunmasında da İnsan Resursları Departamentinin çox böyük rolu var. Və ona görə də məhz o departamentdə işləyən şəxslər insani keyfiyyətləri olmalıdır, insani yanaşması olmalıdır. Çünki düşünün ki, yazılan bütün qaydalar, hər yerdə yazılmış bir qaydalar var. Amma həmin qaydalara da istisna hallar var. İstisna hallar elə vaxtlar yaranır ki,
istisna halları həmin dəqiqə nəzərə alıb qərar vermək lazım olur. Bəs buna görə də HR-da işləyən şəxslər həm psixoloji cəhətdən yanaşmalar olmalıdır, həm şəxsi keyfiyyət baxımından yanaşmaları olmalıdır, fikir, ideya baxımından yanaşmaları olmalıdır ki, məhz həmin şəxslərlə empati qura bilsin və situasiyalara yanaşmaları olsun. Əgər bu mühitdə bu dediyim hissələri yəni nəzərə alıb, burada başlamaq, özünü inkişaf elətdirmək istəyən şəxslər varsa və düşünür ki, hə, mən belə bir aktiv bir işdə işləmək istəyirəm, payroll da hesablaya bilərəm, training də keçə bilərəm və s. O zaman o yanaşmalarla olan şəxslər artıq başlaya bilər araşdırmağa ki, harda təcrübə proqramları var. Təəssüf ki, bizdə universitetlərdə məhz insan resursları belə deyək, keyslər olaraq yanaşmalarla təhsil, təlim, tədris oluna bilmir. Və özünü axtaranlar bu sahədə bu hansıları axtarır ki, necə eləyə bilərik? Təcrübələrdən çəkinməyin, könüllü fəaliyyətlərdən çəkinməyin, araşdırmaqdan, əlaqələr qurmaqdan. Çünki insan resurslarında işləyən bir əməkdaşın mütləq əlaqələri olmalıdır ki, vaxtı gələndə elə bir keys qarşınıza çıxa bilər ki, hansı ki bu pandemiya bütün insan resurslarına bir dərs oldu. Heç bir belə bir keyslə heç bir insan resursları yaşanmamışdı və hamı bir-birinə dəstək olaraq bu situasiyadan HR-lar çıxmağa çalışdı. Ona görə də əlaqələr qurmaq, araşdırma etmək və öyrənməkdən çəkinməmək. Əsas bu məsələdir ki, öyrənmək yəni siz əmək məcəlləsini bilməklə çox güclü bir HR ola bilmərsiniz. Siz sadəcə onun bir funksiyasını yerinə yetirə biləcəksiniz, hansı ki işə, işdən azad işə qəbul hissəsini, amma bu ümumi HR-ın funksiyalarını əhliyə bilmir. Amma ki siz bir yerdən başlasaz, təcrübə proqramlarını çox düzdür, çoxu ödənişli axtarır və yaxud da pul ödəyib öyrənməyə çalışır. Hər nə yol olur olsun, əgər bu sahədə işləmək istəyirsinizsə, bir yerdən başlamaq lazımdır. Bu artıq nə formada olacaq, onun heç bir fərqi yoxdur. Amma hansı sahənin HR-ı olmaq istəyirsinizsə, sadəcə bu nüansa diqqət eləməlisiniz ki, siz hansı sahələri olmaq istəyirsiniz. Burada artıq bir yanaşma edə bilərsiniz. Bu hospitality sahəsi ola bilər, retail sahəsi ola bilər və yaxud da ki, hər hansı bir dövlət strukturu ilə əlaqəli bir sahə ola bilər. Amma və lakin əsas məsələ yenə də vurguladığım kimi, siz özünüz qərar verirsiniz ki, siz harda olmaq istəyirsiniz və hardan başlamaq istəyirsiniz. Artıq hardan, necə başlamaq onun heç bir fərqi yoxdur. Əsas odur ki, əsas düzgün məqsədinizi qoymaq. Biləm, əlavələrimiz varsa Elvin bəy, Nahid, siz də əlavə edə bilərsiniz. Mən əlavə edirəm. Məncə ətraflı Nərgün xanım cavab verdi. Qatılıram, fikrinə razıyam. Bax, ətraflı verdiniz, məlumat ehtiyac yoxdur. Təşəkkür edirəm. Səməd bəyin belə bir sualı var ki, işçilərin adaptasiya prosesini necə tənzimləmək olar və bunu daha da sürətləndirmək üçün işçi hansı addımlar atmalıdır? Nahid bəy, zəhmət olmasa bu sualı biz sizə ünvanlamaq istərdik. İşçilərin adaptasiya prosesini necə tənzimləmək olar və bunu daha da sürətləndirmək üçün işçi hansı addımlar atmalıdır? Səməd bəyə təşəkkür edirəm. Yəni, həssas mövzulardan biridir fikrimcə. Bu, belə deyək də, işçinin nə qədər təcrübəli olub-olmamasına asılı olmayaraq vacib bir məsələdir. Ümumiyyətlə, adaptasiya prosesi. İstərsə, məhz əməkdaş başqa bir strukturdan gəlir, başqa bir şirkətdən gəlir, başqa bir mədəniyyətdən gəlir və yeni bir mədəniyyətə gəlir. Və bu prosesdə işçinin mütləqdir ki, adaptasiya prosesi keçsin. İlk öncə, ümumiyyətlə, şirkətin adaptasiya proqramı olmalı, təsdiq edilməli və bu proses şirkət tərəfindən mütləq tərəfdə dəstəklənməlidir və bu məcburi hal şəklində gətirilməlidir, yəni sənəd şəklində. Burada nələrə diqqət olmalıdır? İşçinin vəzifə öhdəlikləri üzrə, ümumiyyətlə, lap birinci başlayırıq nədən? Şirkətin rəhbərliyinin tanınması. Rəhbərlik, ümumiyyətlə, şirkət rəhbərliyi kimlərdir, kimlərdən təşkil olunur?
Bunlar bilinməlidir. İlkin olaraq. Şirkət haqqında məlumat orada öz əksini tapmalıdır. Şirkət nə işdən, şirkət deyəndə belə deyək. Burada bəzən ola bilər ki, dövlət müəssisələrində işləyənlər var. Bəlkə ola bilər ki, hər hansı bir belə deyək, gəlir fəaliyyətinə məşğul olmayan müəssisələr var ki, onlarda da çalışan əməkdaşlar var. Yəni həmin müəssisənin deyək, şirkətin deyək, qurumun deyək fəaliyyəti nədən ibarətdir? Bununla bağlı ilkin bir məlumat olmalıdır. Sonra orada məlumatı, həmin müəssisənin şirkətin dəyərləri, ondan sonra onun hədəfləri, missiyası, vizyonu nədir? Bu öz əksini tapmalıdır. Daha sonra isə mütləq şəkildə işçi, ümumiyyətlə burada qeyd olunur, işçi nə etməlidir? Burada işçi heç nə etməlidir. Burada etməli olan HR işçi də etməli olan. Burada ümumiyyətlə 3 tərəf iştirak etməlidir. 1. İşçinin özü, HR-ın insan resurslarının nümayəndəsi, 2. Üçüncü tərəf olmalıdır burada. Təhkimçi rəhbər deyirik biz buna. Yəni necə deyim mən sizə? Yəni işi adaptasiya prosesində ona dəstək olan, yəni həmin şöbənin bu rəhbəri ola bilər. Rəhbər tərəfindən təyin oluna bilər ki, məsəl üçün Nahid bu şöbədə köhnə işçidir, Ervin yeni işçidir. Məsələn, Ervin mənim yeni işçidir. Mən gəlirəm ora, artıq Ervin bəy bu prosesdə mənə dəstək olacaq. Müddət qoyulmalı, konkret olmalı. Sonra həmin şöbənin fəaliyyəti ilə bağlı bir neçə iş ola bilər və ola bilər ki, həmin şöbənin fəaliyyəti ilə bağlı bir neçə iş görülür və həmin işləri artıq ayrı-ayrı şöbədə başqa məsul şəxslər var. Onlar artıq bölünməlidir kimdə və bu prosesdə şəxsi yeni işçiyə qeyd olmalıdır ki, bax burada bu işi bu öyrətməlidir, bunu Nahid öyrənməlidir, bunu Nərmin öyrətməlidir, bunu Elvin öyrətməlidir, bunu Məmməd öyrətməlidir, Əli öyrətməlidir. Bu şəkildə. Daha sonra isə yəni ümumi qısalaşdırsaq, belə deyək də, vaxtla tənzimlənməlidir, rəhbərlik tərəfindən dəstəklənməlidir proses. Növbəti olaraq şirkət haqqında məlumat, şirkətin ümumiyyət dəyərləri haqqında məlumat, işi haqqında məlumat, hər iş ayrı-ayrı kim tərəfindən öyrədiləcək bu olmalıdır və tərəflər müəyyən olmalıdır. Bir də vaxt olmalıdır. Bu öyrənmə prosesi ortalama bir ay, bir ay yarıma qədər bilər, amma o şöbənin işinin nə qədər funksiyasının geniş olmasına sonra dəyişir. Biraz uzun oldu ola bilər. Daha uzun da danışmaq olar. Amma çalışdım ki, ümumi prosesi izah edim ki, necə təşkil olunmalıdır. Əlavəniz varsa buyura bilərsiniz, Nərminə xanım, Elvin xanım. Düzü mən əlavə eləmək istəyirəm. Buyurun. Hər hansı bir yeni əməkdaş əgər işə götürülürsə, bu prosesi hansı ki, o işçinin uyğunlaşması iş yerinə, burada HR-ın çox böyük rolu. Hətta kiçik bir detallar deyəcəm. Məsəl üçün, əgər bugün işçimiz götürülürsə və bugün ilk iş günüdürsə, düşünün ki, onun standart olaraq, baxın, standart olaraq işləmək stolu, kompüteri qoşulu vəziyyətdə olmalıdır. Deyək ki, e-mail lazımdırsa, e-maili hazır vəziyyətdə olmalıdır. Daha sonra hansı papkalara, məsəl üçün, girmək üçün bir right-lar var, icazələr var. Hətta o detala qədər düşünülməlidir ki, işçi gələndə özünü yad hiss etməsin. Yəni, mən burada bilmirəm, mən təzəyəm. Yəni, bu abuhavanı işçi hiss eləməməlidir. Mən gəlmişəm, hər şey kontrolum altındadır. Mənim üçün, işləməyim üçün hər bir şərait yaradılıb. Məndən sadəcə nə gözlənilir? Mənim işə adaptasiya olub, problemləri həll eləməyim və yaxud da işi yoluna qoymağım. Digər bir nüansda deyim, bu ki, iş mühitinin yaradılmasıdır. O yazı stolu və yaxud da kompüteri və yaxud da stulu, mouse-u, hər şey. İkinci bir nüans, adətən bir çox şirkətlərdə SOP-lər yazılır. Yəni standard operating procedures. Bu nədir? Deyək ki, hər hansı bir FMB şöbəsi və yaxud da HR-ın özü bir payroll-a aparırsa, onu hansı prosedurla aparır? Bir məzuniyyət yazılırsa işçiyə, hansı hallarda məzuniyyətlər verilir? Bunların hamısı standart prosedurlar olaraq hazır vəziyyətdə şirkət rəhbəri tərəfindən təsdiqlənmiş olur. Və bu papkalara yeni işçilərin girilməsinə icazə verilir ki, daxil olub oxuya bilsin. Təbii ki, burada öz departamentindən əlaqəli prosedurlardan söhbət gedir. Yəni, finance-da olan gəlib HR-ın prosedurlarına oxumur ki, o, məsəl üçün,
Çişxanda onun exit intervyusunu necə aparır? Yəni bu proseslərdə departamentə aid. Məhz bunlar da işçinin işə adaptasiyasını həm tezləşdirir, həm hansı bir sual yarandıqda digər işçinin iş prosesinə də mane olmur. Birbaşa yəni bilir ki, hardan oxuya bilər. Bu SOP-lərdə birbaşa kömək edir. Və üçüncü bir hal komandanın məlumatlandırılması, şirkətin məlumatlandırılması ki, bugün, məsəl üçün, Nahid bizə HR gəlibdir. Artıq bütün şirkət bu barədə e-mail mi göndərilir və yaxud da hər hansı bir boardlara yazı olaraq mı yapışdırılır? Bu artıq o deməkdir ki, Nahidi yolda görən bir kimsə, əməkdaşlardan biri, artıq rahatlıqla salamlaya bilir ki, HR-ın bir mütəxəssisidir. Yəni, bu kimdir, burada nə iş görür, bu hardan gəldi, çıxdı, belə bir hallar olmur. Məhz bu şəxs bu vəzifəyə bugündən təyin olunubdur. Və rahatlıqla artıq gələn əməkdaşa da rahat olur ki, rahat kommunikasiya qursun, statiya olsun. Belə bunları... Mənim bir əlavəm var idi. Məncə, çox doğru buluyorsunuz. Əlavə olaraq nədir? Əgər işçi yeni şirkətə qoşulursa, komandaya qoşulursa, adaptasiya prosesinin sürətlənməsinin bir önəmli məqamlardan biri də orada çalışan əməkdaşların yad münasibət göstərməməsidir. Yəni, yeni gəlibdir. Elə ki, yeni gələn əməkdaşı bir növ sahiblənmək lazımdır ki, ən azından həmin işçi özünü orada yad hissələməsin, yeni qoşulsa bilə artıq yəni, kommunikasiya o qədər olmalı ki, rahat olmalıdır ki, o özünü yad hissələməsin, rahat şəkildə artıq işinə başlasın. Yəni, sanki uzun illərdir burada çalışırmış kimi bir hava yaradılmalıdır, belə deyim şirkətdə. Burada əməkdaşların da üzərində böyük rol düşür, öncədən çalışan əməkdaşların. O əməkdaşları da tənbihləmək HR-a düşür. Bir baxına gəlib, yeni əməkdaş yaxşı davranır. Yəni, burada da yenə də HR-a nəyə düşür? Həmin əməkdaşları işə qəbul edən tərəf də insan resursları olduğuna görə, insan resursları işə qəbulda həmin məqamları da diqqət eləməlidir ki, bu əməkdaş davranışına da istəyir, artıq o hissələri çözməlidir. Çünki insan resursları mütəxəssisi bu sahədə də özünü təkmilləşdirməlidir ki, qarşındakı namizədə düzgün seçim eləyə bilsin ki, onun çünki psixologiyası sabahların digər əməkdaşlara təsir edir. Misal üçün, koridorda yürüyür, əgər o mənfi enerji ilə yürüyürsə, əgər hər hansı bir evdə olan problemi işə gətirir və digər əməkdaşlara ötürürsə, bu da onların da, digərlərinin də həmin işdə psixologiyasına artıq, belə deyim, şüur altına mənfi təsir etmiş olur. Yəni, bu hissələr də var ki, onlara diqqət etməkləri məncə faydalılardır. Təşəkkür edirəm. Tamam, təşəkkür edirəm və ətraflı və geniş izahlarınız üçün. Ümid edirəm ki, iştirakçılar da yəni istədikləri suallardan istədikləri məlumatları əldə edə bilirlər. Suallarımız çoxdur, düzdür. Hansı ki, bizə öncədən ünvanlanmış suallarımız da var, indi də ünvanlanan suallar var. Biz çalışacaq ki, maksimum dərəcədə hər birini səsləndirək. Burada bir sualımız var ki, hansı ki, sual ondan ibarətdir. İnsan resurslarına məsələn daxil olmaq və yaxud da işləmək üçün biz CV-ni bir qeyri-adimi hazırlamalıyıq, yoxsa əvvəlki şablon formatlardan istifadə edə bilərik. Məsələn, bu insan resurslarında işə qəbul şöbəsində biz çalışmaq istəyən bir işçinin ünvanlandığı bir sualdır. Yəni, qeyri-adi bir CV-mi hazırlanması daha məqbuldur, yoxsa adi bir şablonlardan istifadə etmək. Bir də zəhmət olmasa, Elvin bəy, biz bu sualı sizə ünvanlamaq istərdik. Bir də əgər məsəl üçün, CV hazırlanmasında hazır şablon formatlar və yaxud da bildiyiniz bir saytlar və yaxud da ki, hər hansı bir format varsa, yəni bölüşsəniz çox yaxşı olar, iştirakçılar ümumi bir məlumatlı olmuş olarlar. Təşəkkür edirəm. Şablon formadan mütləq şəkildə qaçmaq lazımdır. Nəyə görə? Yəni, fərz edin ki, namizədlər necə edəyim? Gələn CV-lər artıq yəni, o qədər göz örgənişir ki, eyni CV-lər, eyni CV-lər. Yəni, axtarış saytlarında CV forması yazıb, onu indirib, Word formatında doldurub və o formada göndərilir. Orada hansı ki, lazım olan, lazım olmayan məqamlar geri alıbdır. Hansı ki, məsələn, o lazım deyil, amma şablonda var deyə o doldurulub göndərilir. O formada olmalı deyil. Özünüzün olmalıdır CV. Sıfırdan tərtib eləməyinizdə fayda var, təbii ki. Şablondan qaçmanız lazımdır. Öncədən qeyd etdiyimiz kimi CV-ni tam hazır etdikdən sonra PDF formatına çevirib o formada göndərməyiniz və CV-nin adını öz ad soyadınız olaraq qeyd etməyinizdə fayda var. Əgər
beynəlxalq bir şirkət deyilsə, ingiliscə tələb eləmirsə, ingiliscə göndərməyinizə ehtiyac yoxdur. O formada da CV-lər görürük ki, gəlir. Yəni, lazım oldu olmadı ingiliscə, rusca tərcüm olmuş CV-lər göndərir. Yəni, o formaya ehtiyac yoxdur təbii ki. Əgər ingiliscə bizə lazımsa namizəd də, onu ingiliscə göndərə bilərsiniz təbii ki. Və Azərbaycan dilinin yanında ingiliscəsini göndərə bilərsiniz. Qısa olsun CV-niz, amma dəqiqliklə qeyd olunsun bütün məlumatlarınız və çalışın CV-nizdə yoldaşlar. Doğru vurğulayın hər şeyi. Çünki müsahibə, əgər CV-dən seçilib müsahibəyə dəvət olunursunuzsa, müsahibədə sizin CV-nizdə qeyd etdikləriniz soruşulur. Və orada yanlışlıq olarsa, misal çəkirəm, əgər Excel biliyi çox yaxşı səviyyədə qeyd edirsinizsə, müsahibə bəsit düsturlardan sizə soruşulursa, bəsit formula soruşulur və ona cavab verə bilmirsinizsə, artıq bu digərlərinin də yalan yazıldığının mənasına gələ bilər. Ona görə o şeylərə diqqət eləməyiniz lazımdır. Və müraciət etdiyiniz vəzifəyə uyğun çalışın, tərtib edin CV-nizi. Misal üçün, əgər siz dizayner vakansiyasına müraciət edirsinizsə, CV-nizi standart tərtib etməyinizdə bir fayda yoxdur. Dizayner olaraq o CV-yə bir rəng qatmalısınız. Bir fərqli olmalıdır. Dizaynerin göndərdiyi, yəni artıq burada bilinməlidir ki, yəni bunu dizayner göndərirdi. Və əsas məqamlardan biri də CV-də orfografik səhvlərə çalışın, yol verməyin. Hazırladıqdan sonra başqa istər ailə üzvlərinizdə olsun, istər dostlarınızda olsun, bir neçə dəfə CV-nin oxunub geri dönüş edilməsində fayda var. Çünki hər oxunduqca ola bilər ki, siz doğru bildiyiniz, amma yanlış qeyd etdiyiniz məqamlar ola bilər. O səhvlərə də yol verməməyinizdə fayda var. Və CV-ni göndərdiyiniz zaman yekunda öz e-mail adresinizdən göndərməniz daha yaxşı olardı. Subject hissəsini mütləq yazmaq şərtində, başlıq hissəsində, e-mailə. Təşəkkür edirəm. Tamam, təşəkkür edirik. Natibə, Fərcan xanım burada qeyd edib ki, zəhmət olmasa qeyd etdiyiniz kitabların adlarını göndərə bilərsinizmi? Hansı ki, siz az öncə qeyd etmişdiniz, ümumi insan resurslarına başlamaq üçün və yaxud da bu sadə peşkarlaşmaq istəyənlər üçün bir kitab adları. Əslində göndərmək istədim mən, sadəcə burada çatda yazışmalar var, itəcə itə bilər deyə göndərmədim. Ən sonunda qeyd edə bilərsiniz ümumi olaraq, bəlkə də zəhmət olmasa təşəkkür edirik. Və burada bizim Rüstəm bəyin sualı var ki, Rüstəm bəyin iki sualı var eyni vaxtda. Birinci sual bundan ibarətdir ki, şirkətdə rəhbərlərdən təlim ehtiyacını hansı müddətə toplayırsınız? İkinci sual isə təlimdən sonra iştirakçılardan, sorğudan başqa hansı üsullarla təlim effektivliyini müəyyən edirsiniz? Yəni, ilkin olaraq təlim ehtiyaclarını necə müəyyən, hansı müddətə toplayırsınız və təlim bitdikdən sonra hansı üsullarla təlim effektivliyini müəyyən edirsiniz? Natibə, düşünürük bu sualı biz sizə ünvanlayaq. Ola. Sağlığa görə təşəkkür edirəm Rüstəm bəyə. Təlim ehtiyaclarının rəhbər tərəfindən müəyyən edilməsi, əslində bu təlim ehtiyacları tək rəhbər tərəfindən müəyyən edilməməlidir fikrimcə. Yanlışım varsa bildirərsiniz, əlavə edərsiniz. Yəni bu təlim ehtiyacları müəyyən olunur ümumiyyətlə təlim və öyrənmə inkişaf ehtiyacları. Müəyyən olunur, işçinin özünə müəyyənləşdirilir, rəhbərlə müəyyənləşdirilir. Ümumiyyətlə, bu aslında ola bilsin ki, yeni bir ştat yaranır, yeni bir vəzifə yaranır, o belə deyək, müəssisədə, şirkətdə olmayan bir pozisiyadır. Bu artıq mütləq rəhbərdən alınmalıdır. Buna xüsusi vaxtın qoyulması, məncə, yəni nə qədər vaxt alır, vaxtla məhdudlaşdırmaq olar. Yəni, sadəcə buna elə çox da vaxt lazım deyil. Maksimum, məsələn, əgər bir vəzifə gedirsən, maksimum 3 iş günü ərzində biz bunu əldə edə bilərik. Əgər söhbət bir vəzifədən gedirsə, bunu hansı şəkildə alırıq sual deyil, amma mən istəyirəm deyim, yəni biz bunu müxtəlif belə deyək də anket sorğularla, iş analizi ilə, müsahibə ilə eləyə bilərik tərəflərlə, yəni həm iş prosesində olan tərəflərlə eləyə bilərik. Daha sonra isə ümumiyyətlə müəyyənləşdirildi, təlimlər keçirildi. Daha sonra isə təlimin qiymətləndirilməsi. Təlim bitəndən sonra ilkin qiymət namizəd tərəfindən təlimlə effektivliyi qane elədimi, öyrəndiniz, öyrənməz bildiyiniz şablon sorğular olur və digər əlavələr olur. Daha sonra effektivliyin qiymətləndirilməsi artıq həmin təlimin bizim işimizi effektivliyi qiymətləndirməlidir. Görək bu adam həmin işlə bağlı keçdiyi təlim nə qədər effektiv olub, nə qədər yararlı olub. Burada artıq rəhbərdən rəy ala bilərik, eləcə də işçidən ala bilərik. Daha çox rəhbərdən rəy alınması daha yaxşı olar ki, məsələn, bax biz bu işçini Excel ilə bağlı təlim ehtiyacı müəyyənləmişik və biz bunu Excel ilə bağlı təlimə cəlb eləmişik, düzdürmü? Biz artıq bununla bağlı müəyyən proseslər cəlb edirik.
Ola bilər ki, bu bir ay ərzində, ola bilər üç ay ərzində və yaxud elə bir davranışlar, bacarıqlı skillslər ola bilər ki, biz bunun uzun müddətli uzun müddətli vaxtda nəticəsini görə bilərik. Yəni müəyyən dövrü olaraq işdə təsirini ölçməliyik ki, bax nə qədər effektivdir bu qaydada. Başqa Nərminə xanım əlavəniz varsa bölə bilərsiniz. Şeylə əlavəm yoxdur. Sadəcə təlim ehtiyacı, yəni ümumiyyətlə baxır hansı formada, həm daxili təlimlər ola bilər həm şirkətdə ki, bu standart olaraq keçirilir. Məsəl üçün, orientasiyada ona artıq təlim ehtiyacı göstərmək nə dərəcədə düzgündür, yəni artıq var. Və olmayan hissələrin artıq təlim ehtiyacı kimi araşdırılması burada artıq müəyyən bir müddət aralığı götürülür, deyək ki, bir ay müddəti və şirkət şöbə rəhbərlərinə müraciət olunur ki, o işçiləri ilə müzakirə eləsin ki, o həmin departamentə hansı təlim lazımdır və nəyə görə lazımdır və sonda bu təlimdən sonra nəticə gözlənti nədir? Yuxarıdır mı, aşağıdır mı, ortadır mı? Bu artıq belə deyək, səviyyələrə bölünür. Və həmin səviyyə uyğun olaraq təlim planlaşdırılmasından, ehtiyacından təlim planlanır ki, filan təlim keçmək lazımdır. Bunun qiymət araşdırılması olur, sonra qiymət araşdırılmasından sonra təlim artıq demo olaraq təklif olunur həmin şöbəyə. Demo dərs yaxşı keçdisə, o biri mərhələ başlayır, hansı ki, təlimin artıq keçirilməsi. Və bundan sonra qiymətləndirilmə olandan sonra təlim keçirilir və qiymətləndirilmə olur. Hansı ki, bu təlim planlamasında biz artıq onu görürdük ki, bunun nəticəsi nə olacaq? Yəni, nəticə rəqəmlə ölçüləcəksə, məsəl üçün, il sonunda bu rəqəmlər gözlənilir, deyək ki, satışda. O artıq rəqəmlə qarşılaşdırılır. Və yaxud da ki, bu təlim nəzərdə tutulubsa, iş yükünün asanlaşdırılması, tezləşdirilməsi ki, adam sayı artmasın, amma iş yükü, məsəl üçün, azalsın, tez bir müddətdə bu məsələ həll olsun. Artıq orada adam sayı və iş yükün ağırlığı ilə ölçülür təlimin nəticəsi. Bu cür baxılır və təlim ehtiyacı ümumiyyətlə hər bir şirkət individual olaraq orada olan əməkdaşdan çox şey yəni, aslı olaraq təyin oluna bilər. Yəni, biri var ki, standart təlimlər təşkil eləmək, ehtiyaclar çıxarılır ki, hər yerdə belədir, bizdə də belə olsun. Yəni, o olmaya da bilir, individual yanaşma ilə ola bilir ki, orada, məsəl üçün, Nahid bəy bayaq vurguladı, Excel biliyi zəifdir, gəlin biz Excel təlimi keçək, məsəl üçün, finance-a. Onlar daha işlərini sürətləndirməlidirlər. Bu baxımdan bu işinin iş, yəni, təlim bilirsiniz ki, birbaşa motivasiyaya aparır ki, işçi artıq özünü görür ki, özündə inkişaf var, özünü irəlidə bilər, bilmədiklərini öyrənir. Yəni, birbaşa motivasiyaya aparır. Bilə. Tamam, təşəkkür edirəm, çox sağ olun. Belə bir maraqlı sualımız var ki, sual bundan ibarətdir ki, HR sahəsində peşəkar bir kadr olmaq üçün səriştəlik daha önəmlidir, yoxsa etibarlıq? Sual sırf HR-a aiddir, yoxsa ümumi yanaşmadır? HR sahəsini qeyd ediblər insan resurslarında, yəni peşəkar bir kadr olmaq üçün səriştəlik daha önəmlidir, yoxsa etibarlıq? Sualı kim cavab versin? Nahid bəy, siz cavab verə bilərsiniz, yəni uyğundursa gəlsin üçün. Məncə buna hər birimiz cavab versə daha yaxşı olar. Mən öz şəxsi fikrimi demək istəyirəm. Ümumiyyətlə, səriştəlik daha önəmli məsələdir. Yəni, etibarlıq özü belə bizim səriştəliklərimizin içərisindədir. Yəni, hansı ki, davranış səriştəliklərin içərisində biz onu oluruz. Etibarlıq, amma bizim həmin vəzifəni nə qədər etibarlı olma bizə nə dərəcə lazımdır, özümü? Birinci, onu müəyyənləşdirmək lazımdır. Elə vəzifələr var ki, yəni məsələ rəhbər hesab edir ki, buna mən mütləq etibarlı bir şəxs olmalıdır. Etibarlı bir şəxs öz yaxınını təyin edə bilər. Məsələn, kassir falan bəzi böyük şirkətlərdə bu kimi yanaşmalar var. Ümumi olaraq isə mən şəxsən belə deyək də, səriştəli işçini götürərdim, amma ümumi olaraq sırf texniki belə deyək funksional səriştəliklər yox, eyni zamanda davranış səriştəlikləri də müsbət olan işlərdən söhbət gedir ki, bu daha effektiv olar. Yəni, etibarlı işçi ola bilsin. Etibarlı işçi deyəndə biz nəyə nəzər tuturuq? Biraz o da sualdır. Mən bir
etibar belə başa düşürəm ki, mən bu işçiyə güvənə bilərəm, bu işçi məni yarı yolda qoyub getməyəcək, qalıb işləyə biləcəm. Amma o işçinin bugünkü bacarıqları, bilik və bacarıqları davranış göstəricileri, məni onun vəzifədə tutduğu vəzifədə mənə nə dərəcədə əhəmiyyətlidir, nə dərəcədə lazımdır? Sual budur. Bir əlavəni eləmək istəyirəm. Mən şirkətdə otağın lövhəsində bu cümləni yazmışam ən başda. Yəni, doğru səriştəli insan doğru yerdə, doğru zamanda olmalıdır. Yəni, Nahid bəyin fikri ilə razıyım. Təbii ki, yəni əslində etibarlıq da ola bilər, amma burada bir addım öndə olan nədir? Doğru səriştəli insanın şirkətə müəyyən bir vəzifə üzrə işinə davam etdirməsi məncə daha düzgün yanaşmalardır. Nərmin xanım, əlavəniz var? Mən də sizlə eyni fikirdəyim. Etibarlı səriştəli işçinin etibarlı olmağı, yəni biz çalışırıq həmişə elə əməkdaşlar seçək komandamıza ki, hər tərəfli olsun. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Yəni, çox maraqlı bir sual idi. Və burada bir sualımız var ki, hansı ki uğursuz olan namizədlərə geri dönüş edilməlidirmi və edilirsə bunu necə etmək daha məqbuldur? Elvin bəy, düşünürəm bu suala sizin cavablandırsanız daha yaxşı olar. Hansı ki uğursuz olan namizədə geri dönüş edilməlidirmi, edilirsə necə edilməsi daha məqbuldur? Uğursuz olan namizədlər əslində bəzi şirkətlər var ki, bu şirkətlərin belə deyim də düzgün yanaşmamasıdır. Necədir? Namizəd, məsələn, müsahibədə test mərhələsində falan keçir, artıq bir cavab gözləyir və bu cavabı şirkət geri dönüş eləmir. Rəyini bildirməlidir, yəni imtihanını keçdi mi, müsahibəni keçdi mi, keçmədi mi və namizəd artıq başlayır gözləməyə. Bu, istər-istəməz şirkət haqqında müəyyən bir mənfi imiz formalaşdırmağa başlayır. Ola bilər ki, namizədlə müsahibə olunur və yaxud da ki, 5 dəqiqə gözləməklə yerindəcə qərar verilə bilər ki, o uyğun olmadı və yaxud da ki, e-mail şəklində şirkət mütləq şəkildə geri dönüş etməlidir namizədə. Yəni, o nüansa görə, yəni namizədlərin artıq mən bilirəm ki, oxuyuram, bəzən görürəm ki, rəylərdə də yazırlar, şirkətlər var ki, geri dönüşü çox gec eləyirlər. Bu da, dediyim kimi, şirkətin mənfi imicini formalaşdırır artıq. Yəni, müəyyən bir vaxt olmalıdır, müəyyən bir vaxt ərzində geri dönüş olmalıdır mütləq şəkildə. Və uyğun deyilsə də, onu ola bilər ki, məsələn, bu vəzifə üçün uyğun olmaya bilər. Gələn namizəd bu vəzifə yox, digər vəzifəyə də uyğun ola bilər. O formada kənarda CV-sə qala bilər dəyərləndirmək üçün başqa vəzifələri. Yəni, bunu da namizədə bildirmək lazımdır. Tamam, təşəkkür edirik. Çox sağ olun. Mən əlavə eləmək istəyirəm. Buyurun, buyurun. Baxın, orada siz vurguladınız. Yazan indi kimdir bilmirəm. Adı yadımda qalmadı. Amma həmin şəxs yazanda bildirir ki, uğursuz namizəd. Amma Elvin bəy də cümləsində işlədəndə bir uyğun namizəd və yaxud da olmayan namizəd. Yəni, uğursuz və uyğun olmayan tamam fərqli nüanslardır. Ona görə də bu sosial şəbəkələrdə biraz çox belə aqressiyayla yazılan bir şeylərdir ki, əgər məndə uğursuz oldusa, niyə geri dönüş olmadı və yaxud da o öz, belə deyək, şirkətin profesionallığıdır ki, hə, müsahibə bitdi, əgər uğurlu olmadısa, geri dönüş edir ki, biz daha fərqli namizədlər axtarırıq. Bu başqa məsələdir. Amma hamının yanaşması ki, uğursuz, əslində o uğursuz olmaq demək deyil. Hamı orada bir fikrə fokuslanmalıdır ki, mən o şirkətdə o funksiyalara nə dərəcədə uyğunam və yaxud da şirkət mənim bacarıqlarımda nə qədər maraqlıdır ki, mənim bacarıqlarım onun iş yerində, iş proseduruna necə təsir eləyəcək. Bu nüanslar nəzərə alınmalıdır. Düşünürəm, uğursuz sözünü ümumiyyətlə namizədlər öz həyatlarından çıxartmalıdırlar ki, daha çox fokuslansınlar, mənə uyğun yer haradır, mən orada davam edeyim. Deməli, ora mənə uyğun deyildi və yaxud da mən ora uyğun deyildim. Amma uğursuz yanaşmaq artıq yığışdırılmalıdır.
Tamam, teşekkür ederim etraflı malumatlar için. Çok kısa vermek istiyorum. Buyurun Artur, buyurun. Kalan her ikisinin içinden böyle döne döne razıyam. Yani bütün hallarda ümumi olarak istiyorum. Yani bütün hallarda işçiye feedback verilmeli diye. Bu yani geri dönüş olmalıdır. Fərqi yoxdur. Bu fəhlə kateqoriyası olsun, yoxsa mütəxəssis kateqoriyası olsun, ola bilər ki satış kateqoriyası, bu adam meyli yoxdur, bir direct müraciət edir. Biz buna necə eləyəcək? Ən azından biz telefon nömrəsində qeyd edə bilərik. Və ya da görüş əsnasında ona biz deyə bilərik ki, bu bizim belə deyək də ümumi məsələn sizə falan vaxt ərzində məlumat veriləcək. Əgər verilməsə demək ki belə bu vəzifənin tələblərinə uyğun görünməmişdir, amma növbəti vəzifələri dəyərləndirəcəksiniz. Kadr ehtiyat bazasına əlavə olacaq. Qısa olar bir cümlə adama bilir ki, yəni adamın gözləntisi maksimum bir həftə, bir gün, üç gün bu qədər olacaq. Ondan sonra artıq hər hansı bir gözləntisi olmayacaq və rahat olar öz iş axtarışını davam edəcək. Eləcə də bu biz mütəxəssis heyətinə də eyni zamanda yanaşırıq. Kim, əgər namizəd uğursuzdursa, yəni sadəcə olaraq deyirkən siz uğursuzsuz yox, Nərmin xanım da qeyd elədiyi kimi, sadəcə ümumi dedim. Yəni bu vəzifənin tələblərinə görə səriştəliklərinə görə bu tələbdə dildə, yumşaq dildə məsələn daha uyğun namizədlər var idi və ya da uyğun görülmədi. Belə yumşaq dildə geri dönüş eləmək mütləq idi. Yəni olmazsa olmazdı. Yaxşı olardı ki, ümumiyyətlə CV ilə müraciət gəlirsə, elektron müraciət gəlirsə, bir auto reply olsun bizdə ki, hə, sizin CV-niz qeydə alındı. İlkin olaraq. Bu barədə bir geri dönüş, bu artıq bir şirkətin imicini 1-0 qabağa salır. Yəni bütün hallarda, proseslərdə feedback-in olması üstünlükdür. Eləcə də mərhələlər halında da olsa, məsəl üçün bir ilkin mərhələ, seçim mərhələsi var, test mərhələsi var, daha sonra tam yekun mərhələyə kimi geri dönüş olması, bu artıq şirkətdə HR siyasətinin peşəkar qurulmasından söhbət gedir. Yəni təsdiq edir. Belə. Tamam, təşəkkür edirəm. Buyurun, buyurun. Bəzən də olur ki, namizədlər deyirlər ki, məsələn, təbii ki, əvvəlki iş yerlərindən söhbət gedir, gözlənilir, misal üçün, müraciət edilir bir vəzifəyə, bir işlə bağlı, gözlənilir, cavab gəlmir. Tutalım, 2 həftə sonra mən özüm şirkətə birbaşa gedirəm və şirkətdən mənə deyirlər ki, artıq başqa namizəd seçmişik. Yəni, həmin empati qursaq, həmin şəxsin yerində özümüzü qoyuruq və fikirləşirik ki, yəni, bu insana necə pis təsir edir. Təbii ki, şirkətlərdən burada söhbət edir ki, şirkətin insan resursları nüanslara mütləq diqqət eləməlidir. Yəni, namizəd seçilsə belə, mütləq şəkildə seçilməyən əməkdaşa məlumat verilməlidir ən azından. Təşəkkür edirəm hər üçünüzə. Buyurun, buyurun, Naitə. Ümumiyyətlə, yəni, bütün sektora aid deyil, ümumi olaraq, əgər söhbət bir xidmət sektorundan gedirsə, biz hər bir namizədi şirkət adına potensial müştəri kimi görməliyik. Və biz əgər namizədi itiririksə, ən az onu müsahibə prosesində müştəri kimi qazanmağa bacarmalıyıq. Yəni bir yəni sabahların bu namizəd gedəcək bütün o eləcə də müsahibə forum əsnasında və ya ona olan geri dönüş əsnasında şirkət haqqında bir imic formalaşır. Yəni biz əgər onu işçi kimi qazana bilməsək də elə bir təəssürat yaratmalı ki, ən az biz onu müştəri kimi qazana. Yəni bizim haqqımızda bir mənfi imicin yaratması təcrübədir. Ortalama bir adam bir şəxs deyə, bir şəxsin neqativ fikir yaratması 10 şəxsə bərabərdir. Yəni minimal say bundan ibarətdir. Bunu istəyirəm əlavə edeyim. Bəli, tamamilə doğrudur. Təşəkkür edirəm hər üçünüzə ətraflı və geniş izahlarınız üçün. Biz hardasa bir saatı bir artıq geridə qoyduq və bu bir saatda biz daha çox soft skill-lər tərəfindən, təşkilatçılıq tərəfindən, təlim tərəfindən, performans tərəfindən, ümumi olaraq bir insan resursları tərəfindən bir danışıqlarımız oldu, suallarımız oldu. Burada bizə məcəlli ilə bağlı bir sual ünvanlanıb ki, hansı ki məzuniyyətə işçinin çıxması ilə bağlı. Sual bundan ibarətdir ki, işçi məzuniyyətə çıxacaq iş ili 8-4 ay 2021 və 1-4-2022-ci il tarixində məzuniyyətə çıxsa 5 ildən çox olacaq iş stajı. 32 təqvim günü məzuniyyət düşəcək, lakin 1-7 ay 2021-ci il tarixində işçi məzuniyyətə çıxmaq istəyir. Hal-hazırda 4 il 6 ay stajı olduğu üçün 30 təqvim günü məzuniyyət verməliyik, ya iş ilinin son günü nəzərə alıb 32 təqvim günü qeyd etməliyik. Sual bir qədər uzun oldu. Bu barədə cavablandıra bilərəm. Düzü, ümumiyyətlə bildiyimiz kimi, əmək məcəlləsində də bu var ki, 5 ilə 2 əlavə məzuniyyət günü hər 5 ilə əlavə olunur. Məsəl üçün, işçinin 5 il stajı varsa, 2 gün onun əsas məzuniyyətinə, bu 21 gündə ola bilər, 30 gündə ola bilər, əlavə olunur.
Eğer işçinin 5 yıl stajı tamamlanmayıbsa, o 2 günü biz onun əsas məzuniyyətinə əlavə edə bilmərik. Və 5 ilə 2 il, 10 ilə 4 il, 11-dən artıqdırsa artıq, daha doğrusu 6 gün, 2 gün, 2 gün artıq. Üzülürsən, 6 gün yəni əlavə olunur 15 ildən çoxdursa. Və işçimizin biz məzuniyyət ilinə baxırıq. Əgər stajı tam olmayıbsa, 5 ili tamamlanmayıbsa, biz əsas məzuniyyətə 2 gün əlavə edə bilmərik. Və 01-07-yə nə qədər məzuniyyət günü əgər düşürsə, aylıq olaraq hesablanır, ona uyğun əsas hissə, yəni bir tərəfi 14 gün olmaqla mütləq verilə bilər. Əlavə eləmək istəyirəm. Buyurun. Nərimə xanım, təşəkkür edirəm. Ətraflı məlumat veririz. Əgər bu işçi müəssisədə əvvəl çalışan bir işçidirsə və işçinin ümumiyyətlə biz bilirik ki, əmək məzuniyyəti iş ilinə görə hesablanır. İşçinin iş ili nədir? Yəni işə başladığı tarixdən bir il, bir təqvim ili sonrası nəzərə tutulur. Və biz burada da görürük ki, işçinin bir növ, əgər bizim köhnə işçimizdirsə, biz buna növbəti iş il başlayandan artıq iş ilinə düşən kvotaya əsasən məzuniyyət verə bilərik. Burada zaten səhvlərimizə baxın, aprel ilə başa kvotası iş ili oradan başlayır və işçi artıq iş ili başlayandan 3 ay sonra məzuniyyət götürmək istəyir və tam məzuniyyət götürmək istəyir. Biz zaten burada 3 aya görə ortalama 30 gün üzərindən götürsək, artıq bir 10 gün falan kvota yaranır, amma biz ona 20 gün əlavə veririk. Yəni zaten burada 20 gün biz bir risk atmış oluruq. Və amma ümumi olaraq işçiyə 20 gün məzuniyyət verilməsi, yəni 2 gün əlavə məzuniyyət verilməsində heç bir risk yoxdur. Verə bilər. Çünki cari işlə ərzində işçinin 2 belə də məzuniyyət günü yaranacaq. Və işçi nədə tutmuş vaxtdan əvvəl işdən çıxacaqsa, yəni biz o 20 gündən əlavə o 2 günündə əmək haqqının tutulmasını və yaxud da ki, orada borc öhdəliyi yarada bilərik. Yəni burada biz verə bilərik, problem yoxdur. Yəni mən sırf öz təcrübəmdən deyil, biz eləmişik bunu, bu qaydada edirik, heç bir sıxıntı yoxdur. Dövlət müəssisəsinin bu şəkildə tənzimlənir prosesi. Təşəkkür edirik, ümid edirəm iştirakçımız da əldə etmək istədiyi cavabı əldə etdi. Bizim Nanə xanımızın bir sualı var burada. İnsan resursları mütəxəssisinin rus dili bilməsi nə dərəcədə vacibdir? Yəni ümumi olaraq bu rus dilinin bilməsi insan resurslarında yəni önəmlidirmi, yoxsa ingilis dili kifayət edir onun daha geniş araşdırılması üçün? Natifə düşünür, bu sualı da biz sizə ünvanlayaq. Fərhad Elvin bəy, buyurun sizə cavab verə bilərsiniz. İstəyirsən cavab verim. Ola bilər ki, məsələn, şirkət əgər tələb qoyursa namizədə ki, bu adam rus dilini bilməlidir və ingilis dilini bilməlidir namizəd. Təbii ki, orada müəyyən bir rol oynayır. Amma hökm deyil ki, insan rus dilini bilsin, müraciət eləsin. Yəni, nəyə görə şirkətdə rus dilindən istifadə olunmaya bilər. İndiki şirkətlər var ki, bildiyimiz şirkətlər var ki, onlarda rus dili biliyi tələb olunmur. Yəni, tələb deyil, şərt deyil. Nəyə görə? Çünki rus dilindən istifadə olunmur. İstər yazışmalarda olsun, istər sənət dövriyyəsində olsun, ona görə korporativ mühitdə olsun, rus dilini istifadə etmirlərsə, onu tələb kimi şirkətlər qoymurlar ki, rus dili mütləq olsun. Təbii ki, amma ingiliscəsini qoya bilərlər. Niyə? Həm istifadə etdikləri proqramlarda, həm bəzi beynəlxalq yazışmaları ola bilər ki, o formada. Həm də vəzifədən asılı olan bir şey ola bilər. Misal üçün, əgər xarici saxlanma şirkətləri ilə əlaqə saxlayan bir vəzifəyə müraciət edirsə insan və həmin müraciət etdiyi vəzifədəki belə deyim, ştat vahidi xarici, məsələn, Rusiya ilə, Belarusiya ilə əlaqə saxlayacaqsa, təbii ki, o rus dil biliyi mütləq şəkildə olmalıdır. Yəni, tələbə əsasən o dil biliyi dəyişən bir şeydir. Amma hökm deyil, təbii ki. Təşəkkür edirik, çox sağ olun. Səməd bəyin yenidən bir sualı var ki, bizə. Bu beynəlxalq dərəcəli insan resursları üçün sertifikatların alınması hansı müddət sonra əldə etmək daha uğurlu olar? Yəni, beynəlxalq sertifikatların əldə edilməsi hansı müddət sonra əldə etməyimiz daha uğurlu olar? Natifə düşünür, bu sualı sizə ünvanlayaq. Təşəkkürlər, Səməd müəllim. Aktiv iştirak etdiyincə ona ayrıca təşəkkürümü bildirir. Yəni, kifayət qədər də maraqlı suallar verir. Yəni, belə deyək də, əsas mövzulara toxunur. Beynəlxalq sertifikatlar o təyinatından asılı olaraq dəyişir. Hər bir sertifikatın, məsələn, əgər söhbət SHRM-dən gedirsə, SHRM SIP-i var, bir də SCP-i var, hansı ki, mütəxəssislər üçün və senior professionallar üçün nəzərdə tutulan sertifikat var. Orada artıq müraciət etmək üçün tələb olan müvafiq iş stajı var. Yaxşı olardı ki, mən öz şəxsi fikrimi deyəcəm burada. Orada zaten yanaşma var ki, müəyyən iş var, 2 il minimal 2
staj SHRM üçün. Artıq bir də sonrakı level üçün isə 5 il səfərimizə staj tələb olunur. Bir də rəhbər vəzifəsi tələb olunur. Ümumi olaraq həmin sertifikatların alınması ən az işçinin bir il stajı mütləq olmalıdır ki, işçi orada, yəni işçi deməkdə, yəni şəxs özü, yəni adam özü bilsin, yəni onu dərk etsin, başa düşsün. Çünki orada əsas biliklər, əsas məlumatlar HR strategiyalarla bağlıdır. Yəni mən düşünürəm ki, HR-da işləmədikdə təcrübəsi olmamalı. Bir tək yalnız kadr işində işləyə-işləyə məsələn də, yəni biz bunu eləməz məni bilirəm ki, biraz çətin olacaq bunu dərk etməz. Amma burada bu beynəlxalq sertifikatdan alınması ingilis dilini mən fikirləşirəm 40% bir əhəmiyyətli kəsb edir və önəmlidir bu prosesdə. Sonra bizdə CIP-də var. O da eyni qaydadadır. Ona da eyni yanaşmadır. Sonra başqa hansı sertifikatlardan istəyirsiniz mən məlumat verə bilərəm. Yəni hamısında ümumiyyətlə minimal ən az 2 il olsa daha yaxşı olar ki, sizin artıq HR haqqında vizyonunuz var. Artıq strateji olaraq HR-ı başa düşə bilərsiniz və başa düşməsəniz artıq həmin sertifikatlar elədir ki, artıq HR-ın bütün mərhələlərini strateji səviyyədə sizə dərk etdirməyə çalışır. Yəni HR kimlə işləməlidir, nə şəkildə işləməlidir, hansı proseslər gedilməlidir. Artıq burada bizim dediyimiz bir ki, belə deyək 100-200 səhifəli bir metodikadan söhbət getmir. Artıq o kitabların hər biri, məsələn, SHRM-də hər kitabın biri ən az 400-500 səhifəli 4 kitabdır. Sonra senior professional ilə bağlı HR həmin sertifikatlar var ki, orada artıq 4 kitabda hər hansı 200 səhifədir məsələn. Kifayət qədər həcmli və kifayət qədər dərk edilməsi çətin bir mövzudur mənim fikrimcə. Yəni. Bu artıq ilkin bir beyində bir vizyon yaransın, ondan sonra qısa olaraq bu qədər. Təşəkkür edirəm Arif bəy. Sualları çox gözəl və ətraflı cavablandırdığınız üçün təşəkkür edirik bir daha. Pərcahan xanımın bir sualı var. Düşünürəm ki, bu sual bütün namizədləri yəni əhatə edir bu ümumi olaraq. Qeyd edir ki, namizəd testini tanı verir. Misal üçün, məntiq və Excel bilikləri üzrə və zəif bal yığır. Səbəbi isə bəzi parametr və funksiyalar gündəlik iş həyatında artıq avtomatik olaraq işləyir və bəzi parametrləri adı ilə tam xatırlamır. Ancaq bu işçi Excel-də tam sərbəst çalışır. Bu halda həmin işçinin müsahibəsini və test nəticəsini uğursuz hesab edir bəzi şirkətlər. Bu nə dərəcədə doğrudur? Yəni, işçinin ümumi olaraq çalışır, müəyyən bir təcrübəsi var, Excel-də yaxşı çalışır, amma bu standartlaşdırılmış şəkildə fəaliyyət göstərirlər. Gəlir test imtahanında bir Excel-dən və yaxud da ki, məntiqdən bir qədər az zəif nəticə göstərir. Hansı şirkətin təyin etdiyi o aşağı keçid faizindən. Bu nə dərəcədə yəni doğrudur bunu bəzi böyük şirkətlərin uğursuz hesab etməsi? Nərminə xanım, bu sualı sizə ünvanlaya bilərikmi? Belə bir şey deyəcəm. Bu dediyiniz nüans, yəni mənə hansı ki, magistr imtahanı verəndə belə deyə də başıma gəlib. Bu nə idi? Mən məsəl üçün istifadə eləmişəm ingilis dilində hər zaman Excel-i, Word-i və MBA-də hansı ki, həm məntiq sualları olsun, daha doğrusu Excel bilikləri olsun, sonra Word bilikləri olsun, bunlar hamısı Azərbaycan dilində yazılmışdı. Və düşünün ki, mən onları görəndə başa düşə bilmirdim ki, söhbət nədən gedir. Bu mənə çox təsir edirdi ki, axı mən bunları bilirəm, sadəcə Azərbaycan dilindən ingilis dilisini qarşılaşdıra bilmirəm. Eyniylə də həmin xanıma müraciət eləmək istəyirəm. Əgər siz həqiqətən də o şirkətdə işləmək istəyirsinizsə, deməli siz onu, onlar bu forma, çünki onu bir nəfər üçün exception eləyə bilməzlər. Necə ki, dövlət imtahanı mənim üçün onu exception, yəni istisna hal eləyə bilmədi ki, orada Nərminə həmişə ingilis dilində istifadə edir. Biz bunu Azərbaycan dilində vermişik. O onu qarşılaşdıra bilməyəcək, ona bir alternativ olsun. Eyni ilə də həmin şirkət bunu namizədə edə bilmir. Və mən necə fikirləşirdim ki, mən axı universitetə qəbul olmaq istəyirəm master səviyyəsinə. Siz də əgər o şirkətə istəyirsinizsə, düşünürəm bunun üzərində sadə bir, belə deyək, praktika eləyib, bunu test formasında hazırlaşıb ora gedə bilərsiniz. Aha, belə bir hal da ola bilər ki, siz ora gedəndə bilmirdiniz bununla qarşılaşacaqsınız. Yenidən həmin şirkətə müraciət eləməkdən düşünürəm əl çəkməyin və bunun üzərində işləyib hazırlıqlı gedin.
Təşəkkür edirik Nərminə xanım ətraflı cavabınız üçün. Belə bir sualımız var ki, namizədin CV-sində referans göstərdiyi şəxslə əlaqə saxlanılan zaman hansı məlumatları öyrənmək daha faydalı olar? Elvin bəy, bu sual zəhmət olmasa biz sizə ünvanlamaq istərdik. Hansı ki, referans olan şəxslə əlaqə saxlanılan zaman hansı məlumatları öyrənmək daha faydalı olar? Referans məsələsi ola bilir ki, o HR-dan HR-a dəyişir. Bəzi insan üstü mütəxəssislər var ki, referans hissəsini ümumiyyətlə sevmirlər bir CV-də olmağını, amma bəziləri də var ki, mütləq şəkildə vurğulurlar ki, CV-də referans bölümü olmalıdır. Təbii ki, referans, ilk növbədə biz bilməliyik ki, referans kim göstərməliyik. Namizəd fərz edir ki, özü dairəsi olan hansısa şirkətdə işləyir, onu orada referans kimi göstərə bilməz. Öz birinci dərəcə qohumunu, yaxın qohumunu göstərə bilməz. Bu əsas məqamdır. Əvvəlki işlədiyi üçün üst rəhbərində bir şəxsdir, əlaqə saxlanılır və namizədin o şirkətdə istər davranışı olsun, istər işləməsi olsun, istər əməkdaşlarla münasibəti olsun. Yəni, bu məqamları mütləq şəkildə soruşulmalıdır və qarşı tərəfdə tam dürüst şəkildə ona cavab verilməlidir. Və namizətdə bir şey də vurğulayım ki, bəzi namizətlər olur ki, referans göstərdiyi şəxsin burada məlumatı olmur. Misal üçün, Nahid bəy referans göstərilir, amma Nahid bəyin məlumatı yoxdur ki, Elvin bəyin CV-sində o referans kimi qeyd olunubdur. Öncədən məlumat verilməlidir. İnsan üstü əlaqə saxladığı zaman tam dürüst şəkildə qeyd olmalıdır. Yəni, demirəm ki, öncədən razılaşdırmalıdır ki, sizin əlaqə saxlayanda məni təriflə, o formada qəti şəkildə olmalı deyil, təbii ki. Yəni, tək o referansla olmasın, fərz elə ki, A şirkətində referans göstərdiyi şəxslə əlaqə saxlanılırsa, orada referans göstərilməyən bir şəxslə də əlaqə saxlanıla bilər. Yəni, bu, belə bir nüansımız da var. Yəni, orada diqqətli olmaq lazımdır. Təşəkkür edirik, Elvin bəy. Çox sağ olun. Bizim artıq vaxtımız da bir qədər bu sona doğru gedir. Biz çalışacaq ki, sualları bir qədər tez-tez ünvanlayaq. Belə bir sualımız var ki, və bu sual bir qədər aktualdır. Xüsusən də bu son dövrlərdə Azərbaycanda bir qədər populyarlıq tapmış bu HR üzrə biznes partnyorluq anlayışı. Sualımız bundan ibarətdir ki, sizə zəhmət olmasa, HR sahəsində biznes partnyor nə dərəcədə aktualdır və biznes partnyor olmaq üçün hansı sərişlər ilə malik olmaq lazımdır? Düşünürəm ki, bu sualı mən hər kəsə ünvanlamaq istərdim. Yəni, kim istəsə ümumi olaraq cavablaya bilər. Yəni, biznes partnyor nə dərəcədə aktualdır mövzudur və biznes partnyor olmaq üçün hansı sərişlər ilə biz malik olmalıyıq? Buyurun. Buyurun, Nahid bəy, buyurun. Sualı görüb, açıb, yəni də üzr istəyirəm, bilmirəm sualı kimi vardırsə, təşəkkür edirəm. Həqiqətən, aktual mövzudur. Biz həmkarlar, hər birimiz HR biznes partner vəzifəsində çalışmışıq, digərlər bilmir, yəqin ki, hələrdə çalışırlar. Eyni zamanda bizim funksional bir hissəsi HR biznes partner olaraq işini bəlkə, amma vəzifəmiz adımız o deyil. Amma HR biznes partner ümumiyyətlə çox geniş bir funksiyadır. Azərbaycanda bu nə dərəcə tətbiq olunur deyə bilmərəm, amma cəhd olunur ən azı. HR biznes partner ümumi olaraq desək, hər hansı bir şirkətin, ümumiyyətlə şirkətin biznes partneri ola bilər və yaxud da ki, şirkətin hər hansı bir qolunun, məsəl üçün, satış departamentinin və yaxud da ki, hansısa bir satış şöbəsinin və yaxud da ki, hər hansı bir, ümumiyyətlə də satış bir neçə çox böyük bir həcmdən ibarətdir, bir qolunun partneri olar və orada artıq HR həmin partner, biznes partneri bütün prosesləri və oradan mən istəyirəm sizə sərişlə tərəfindən gedək prosesi. Yəni, həmin HR biznes partner hansı sərişlələri olmalıdır və nələri bilməlidir ki, belə deyək də, hansı sərişlələr olmalıdır. Mütləq HR biznes partner əgər işləyirsə, biznes prosesləri anlama sərişləri olmalıdır. Əgər bu HR, belə deyək də, insan resursları biznes partner həmin biznes prosesləri dərk etməsə, oradakı proseslərə müdaxilə etmə səviyyəsi çox aşağı səviyyədə olmalı. Ən az biznes partner satışı bilməlidir, maliyyə tərəfini bilməlidir, rəhbər tərəfindən mütləq şəkildə dəstək almalıdır və bütün proseslərdə artıq əlində cənləndirməyi bacarmalıdır. Yəni, dediyimiz biznes prosesləri anlama, biznes acumen deyilir ingiliscə, bizim dildə belə də, biznes prosesi anlama qabiliyyəti mütləq olmalı bir HR biznes partnerda. Sonra bir consulting bacarığı olmalıdır, hansı ki artıq bu, biz HR olaraq həmin xidmət göstərdiyimiz deyək də, partner olduğumuz bir tərəfin, ora biz bir consulting xidməti veririk, məsləhətçi formada. Bu HR proseslərlə bağlı ola bilər,
İstər satışla bağlı ola bilər, müəyyən təlimlərin keçirilməsi və ya müəyyən ehtiyacların müəyyən edilməsindən bağlı. Yəni HR Business Partner bütün proseslərdə artıq həmin rəhbərlik etdiyi və ya da ki proseslə də qola istiqamətə dəstəyini vermək, konsaltinq xidmətini verməlidir. Yəni o bacarıq onda olmalıdır. Sonra bildiyiniz kimi bütün proses necə deyim, bütün müəssisələrdə, şirkətlərdə, eləcə də yeni yaranan bəzi şirkətlərdə olsun və müasir müasir layihələrin, müasir proseslərin tətbiq olduğu bir şirkətlərdə dəyişikliklər olur və hər bir HR business partner dəyişikliklərin idarə edilmə bacarığı olmalıdır. Yəni bu prosesləri əsas HR, eləcə də digər prosesləri orada tətbiq eləyən və əsas istiqamətləndirici rol kimdir? HR. Birinci, HR özü olaraq bu dəyişikliyi qəbul edəməli və o prosesi idarə etməyə bacarmalıdır. Ona görə də mütləq yəni HR həmin business partner dəyişikliyin idarə edilməz səriştəliyi özündə olmalıdır. Növbəti səriştəliyimiz isə coaching səriştəliyidir. Coaching dediyimiz nədir? Məsələn, həmin artıq o bildiyiniz kimi həmin istiqamətdə biznes partneri biz rəhbərlərlə işləyirik. Rəhbər və iki əsas heyətimiz var da. Rəhbər heyət və işçi heyət. Düzdürmü? Biz artıq həmin o işlədiyimiz partneri olduğumuz bölmənin departamenti mi deyə şöbənin deyə ümumiyyətlə müəssisənin rəhbərlərini biz bir coaching funksiyamız var. Hansı ki onları necə deyə inkişafını istiqamətləndirəcək yönləri yönləndirmək deyək buna. Ümumi coaching kimi davranış olmalıdır. Növbəti səriştəliyimiz istedadların idarə edilməsi səriştəliyi. İstedadların idarə edilməsi səriştəliyi başlayır istedadların cəlb olunmasından, düz onun təlim inkişafı ehtiyacının müəyyən edilməsi, onun kariyer inkişafı və şirkətdə strateji əhəmiyyətli vəzifəyə təyin edilməsinə kimi. Yəni bütün bu prosesi icra edə bilmə səriştəliyi olmalıdır. Biz bunu həm soft skill kimi qeyd edə bilərik, davranış skill kimi qeyd edə bilərik. Eyni zamanda bu funksional bir prosesdir. HR business partner bir funksional bacarığıdır. Yəni HR business partnerin önəmli səriştəliklərindən biridir. Hansı ki, istedadların idarə olunması. Növbəti isə bütün bu, ümumiyyətlə HR-ın business partnerin mütləq analitik təhlil qabiliyyəti olmalıdır. Bir səriştəlik olmalıdır. Hansı ki, ölçmə və qiymətləndirmə. Hər bir HR, biz dedik axı, HR işin biznes partner müxtəlif tətbiq edilməsində iştirak edir. Tətbiq edilən bütün proseslərin ölçülür, ölçülməlidir effektivliyin müəyyən edilməsi üçün. Sonra nəticələr əldə olur və nəticələrin təhlil ölçmə qabiliyyəti olmalıdır. Bu sistem təminatı üzərində olar, verilmiş nəticələrin təhlili baxımından ola bilər. Daha sonra isə onu uyğun nəticə bu qədər. Daha çox danışma olar biznes partneri, kifayət qədər uzatma olar bu biznes partneri. Amma mütləq önəmli olan odur ki, HR biznes partner rəhbərdən dəstək alsın. Mütləq. Əgər HR biznes partnerin müəssisə rəhbəri tərəfindən dəstəyi yoxdursa, inanın ki, müəyyən bir mərhələdə o axsayacaq. Yəni artıq orada proseslər dayanacaq. Və HR biznes partner dediyim ki, HR-ın bütün proseslərinin, bütün modullarının məlumatlı olması mütləq lazımdır. Bu qədər. Bir növ elə bil ki, insan resursları HR menecer kimi artıq orada fəaliyyət göstərir. Bəli. Daxil etdiyi üçün həm də ümumi bütün hamısından anlaşdı olduğu üçün. Əslində, əvvəldə qeyd elədim. Yəni, HR biznes partner, laf başda qeyd elədiyim kimi, yəni biznes prosesi anlama, yəni strateji düşünmə qabiliyyəti olmalıdır. Bu adam prosesə işə götürən kimi yanaşmalıdır. İşçi kimi yanaşmalı deyil. Eyni zamanda bu özünü qoymalıdır ki, bax bu prosesdə rəhbər nəyə əməlidir? Rəhbər bu qərarı niyə verir? Çünki bu rəhbərə bu prosesdə dəstək verməlidir. Bu rəhbərlik tərəfindən qoyulan qərarları ora yönəltməlidir və icrasını tətbiqini əsas rollardan biri kimdir? HR-dır. Yəni HR-ın artıq strateji bir rolu var. Bildiyiniz kimi müəssisənin ümumiyyətlə müəssisə insan resurslarında hierarxiya var. Yəni var, məsəl üçün, müəssisə rəhbəri, müəyyən departamentlər, şöbələr, nənə. Amma artıq müasir gündə biz görürük ki, HR artıq birbaşa olaraq rəhbərə tabidir. Və bu artıq onun strateji bir, belə deyək də, funksiya daşıdığını görür. Nə qədər ki, bu olacaq, bu tam oturacaq, mən inanıram ki, biz biznes partner modelinə, ümumiyyətlə, müasir insan resurslarına, effektiv insan resurslarına danışa biləcəyik. Yox, əgər HR hansısa nələrinsə altında olacaqsa, və birbaşa rəhbərə çıxışı olmayacaqsa, mən bu prosesi effektiv hesab eləmirəm. Bu mənim şəxsi qərarımdır, eyni zamanda fikrimdir və
beynəlxalq bir neçə oxuduğum mütahilələrin nəticəsini istəyirəm. Məncə həmkarlarım da məndən razıdır. Elə, amma təəssüf ki, Azərbaycanda o biznes partner modeli tam formalaşmıyor. Xaricdəki insan resursları biznes tərəfdaş... Zaman lazımdır. Elə, zaman lazımdır, tabii ki. Yəni, biz onu özür bir... Bizim çox məhsədə HR biznes partneri ilkin hamı nəyindən başlayır? İşə qəbulundan başlayır da, düzdür mü? Yani kim işe kabul eder bu business partneri bu aslında düzgün bir yanaşma değil. İşe kabul o işin bir faiz tarafıdır. Evet. Teşekkür ederim etraflı malumatlarınız için. Bizim bir sualımız var ki, sualımız bundan ibarettir ki, HR olmak için emek məcəlləsini əzbər bilmək vacibdir mi? Veyahut da ki, HR çalışarken yenə də emek məcəlləsini əzbər bilmək vacibdir mi? Nəminə xan, bu sualı biz ünvanlamaq istərdik. Əmək məcəlləsini bilməliyik, amma maddələr olaraq əzbər bilməliyik mi? O ayrı bir nüansdır. Ümumiyyətlə, məcəllədən məlumatımız olmalıdır və əsas yanaşma hansı maddədə nə vaxt istifadə etməliyik, o mək lazımdır. Məcəlləni əzbər bilmək, yəni HR olmaq demək deyil. Çünki elə bir situasiyalar yaranır, elə bir keyslər yaranır ki, biz məsələyə tamam fərqli yanaşırıq və məcəllənin ona daha uyğun maddəsini seçməyə çalışırıq. Ona görə də düşünürəm, məcəlləni əzbər bilmək, yəni HR-ın yanaşmasını formalaşdırmaq demək deyil. Sadəcə məcəllə işçi və işə götürənin, belə deyək, haqlarını qoruyur. Ona görə də biz ümumi qayda olaraq o qaydaları bilməliyik. Amma əzbər olaraq bilmək, HR olmaq demək deyil. Təşəkkür edirəm Nəyimlə xanım, çox sağ olun. Bizim üçün ayrılan vaxtımız artıq yekunlaşmaq üzrədir. Ümid edirəm ki, iştirakçılar bilməli olduqları, soruşmalı olduqları sualları soruşdular və cavablarını almış oldular. Spikerlərimizə özlərini təşəkkür bildirirəm. Çox sağ olsunlar. Bu şənbə və istirahət gününü zaman ayırıb bizimlə belə bir gözəl webinarda iştirak etdiyiniz üçün. İştirakçılar yenidən özlərini təşəkkür bildirirəm. Çox sağ olsunlar. Onlar da öz istirahət günlərini belə bir gözəl faydalı webinara həsr etdikləri üçün. Ümid edirəm ki, webinar hər kəs üçün çox faydalı oldu. Mənim özüm, yəni sizlərdən çox məlumatlar əldə etdik, bilməli olduqlarımız məlumatları öyrəndik. İnşallah gələcək işimizdə bu məlumatları mən özüm də tətbiq edəcəm. Və ümid edirəm ki, iştirakçılar özləri də əldə etdikləri məlumatı, əgər insan resurslarında çalışanlar varsa, tətbiq edəcəklər və yaxud da ki, sizin verdiyiniz o məlumatlar, o motivasiyalar onları gələcəkdə bir insan resursları mütəxəssisi etmək üçün çox yaxşı bir imkanlar əldə edəcəklər. Çox sağ olsunlar bir daha həm spikerlərimiz, həm iştirakçılarımız. Bir məlumatda diqqətlərini çatdırmaq istəyirəm ki, yəni bu bizdə bir sonuncu bir webinarımız deyil və biz çalışacağız ki, webinarları mütəmadi olaraq edək. Və daimi olaraq bizi qruplarda qalmaqla və yaxud da ki, səhifə üzərindən izləyib bu webinarlar haqqında məlumat əldə edə bilərlər. Webinarımız rekord olunur. Yəni, ola bilər ki, kimlərsə iştirak edə bilmədi müəyyən səbəblərdən, internet problemi ola bilər və yaxud istirahat günü ola bilər. Yəni, YouTube üzərindən biz yerləşdirəcək yenidən webinarımızı, həmin webinarı yenidən daxil olub YouTube kanalımız üzərindən əldə edib izləyə bilərlər. Hər hansı bir sualları olarlarsa yenidən bizə ünvanlayarlar. Biz də çalışarıq ki, onları spikerlərimizlə bölüşüb yenidən həmin suallarınıza, suallara yenidən bir cavab taparıq. Təşəkkür edirəm bir daha. Çox sağ olun. Elvin bəy, Natif bəy, Nərinə xanım, hər hansı bir sözünüz var mı? Təşəkkür edirəm. Uğurlar arzulayıram. Təşəkkür edirəm təşkilatçılıq üçün. Nahid Bey, Nərminə xanıma təşəkkür edirəm. Həmçinin sizə təşəkkür edirəm. Uğur olsun hər kəsə. Təşəkkür edirik. Çox sağ olun. Mən də təşəkkür eləmək istəyirəm hər birinizə, həm iştirak edənlərə, həm bu prosesi yaradanlara. Və demək istəyirəm ki, əgər bu görüşdə kimlər ki, HR sahəsində başlamaq istədi və biz onlara belə deyək, işıq olduq, mayaq nə xoş bizə. Və yaxud da ki, bu görüşdən sonra fikirləşənlər ki, yox, HR mənə uyğun bir sahə deyil, nə xoş da onlara.
Əsas odur ki, biz nəsə edə bildiksə bugün, düşünürəm, ona görə hər kəsə təşəkkür edəməyə dəyər. Çox sağ olun. Sonda bir məlumatla diqqətlərini çatdırım iştirakçılara. Buyurun, buyurun Nakib bəy. Mən də təşkilatçılara təşəkkürümü edirəm. Biznes developer olaraq Elvin bəy sizə təşəkkür edirəm. Həmkarlarıma təşəkkür edirəm, bir iştirak elədi. Eləcə də qoşulanlara hər birinə ki, sona kimi gözlədilər, suallarını bildirdilər, suallara görə sağ olsunlar. Biz məhdud vaxt çərçivəsində çalışdıq, imkan dahilində cavablandıraq. Hər birinizə fəaliyyətinizə uğurlar, qərarlarınıza uğurlar. Sağ olun. Buyurun. Bir məlumat da sonunda iştirakçıların diqqətinə çatdırmaq istəyirəm. Hansı ki, bizdə öncədən ünvanlanan suallar içində kurs haqqında ümumi bir məlumatlar var idi. Qeyd edim ki, bizdə hansı ki, əmək qanunverici və kadr kadrcılıq kursumuz başlayacaq tezliklə. Kurs 10 mövzudan ibarət olacaq və əmək qanunvericiliyi və kadr kadrcılığı sıfırdan olaraq tədris aparılacaqdır. Ümumi ətraflı məlumatlar üçün biz yenidən qruplarda paylaşacaq və keçid linklərimizdən istifadə edərək ətraflı məlumatlar əldə edə biləcəklər. Təşəkkür edirik bir daha, çox sağ olun, gününüz uğurlu olsun. Sağ olun.